Deyir nedir bu hasretin adı ünvanı? Bayisin evinde ışık yanmasın. Ah Araz, ah Araz, vədimiz hanı? Bir ürək ikiye parçalanmasın. İçdiyim andımı pozan deyiləm. Pozarsam demeli ozan deyiləm. Təbriz deyildi mi? Susan deyiləm. Hər an bu sevgiyle dinəcəyəm mən. Sabahın xeyir olsun Azərbaycan. Sabahın xeyir olsun paytaxt Bakı. Bütün dünya Azərbaycanlara hər birinizi salamlayırıq. Dekabr ayının 15-də səhər çağında bizi birləşdirən Mədəniyyət kanalında xoş gördük hər birinizi. Bakıdan bütün dünyaya səslənirik. Doğma Azərbaycanımızın gözəl paytaxtından, Mavi Xəzərin qoynundan bütün bizi eşidənlər, bütün dünya Azərbaycanlıları, bütün dünyaya səpələnmiş soydaşlarımız, xoş gördük sizi, sabahınız xeyirli, uğurlu olsun deyirik. Hər iki, həm şimalı, həm canıbı, həm şərqli, həm qərbli Azərbaycan var olasız deyirik. Yələ bu gözəl sətirlərlə də istəyirik ki, proqramımızı artıq açıq elan eləyək. Xoş gördük sizi bizim bugünkü səhərdə, 15 dekabr tarixinə düşən səhər çağına bütünlüklə xoş gəlmişsiniz deyirik. Zəngin bir proqram gözləyir bizim tamaşaçılarımızı, amma onu qeyd etmək istəyirik ki, artıq qış fəslinin astanasındayıq. Paytaxt Bakıya qış gəlməsə də bölgələrimizə, özəlliklə də Qarabağımıza qış artıq gəlib demək olar. Hava şəraiti bunu deməyə əsas verir, çünki ağ appaq qar o əzəmətli və uca dağlarımızın zirvələrini bəzəyib. Çox gözəl bir haldır ki, bizim bu gözəl ölkəmizdə bir neçə iqlim yaşanmaqdadır. Düzdür, Bakıda qış deyil, Bakıda bir balaca aydın havadır, mülayim havadır. Dünən axşam da elə idi, mən bir az fürsətdən istifadə edib gəzintiyə çıxdım evimizin yanındakı parkda. Amma söylədiyin kimi, dağ rayonlarımızda əlaxsus Qarabağımız bəmbəyaz örtüyə bələnib. Bu da qışın ən gözəl, belə deyək, çağını xatırladır bizə. Qış nə qədər, bax, belə gözəl, qarrı, bərəkətli olarsa, üzümüzə gələn ildə bir o qədər, bax, xoş olar, mülayim olar hər mənada. Hər fəslin öz gözəlliyi var. Bu söz burada da öz təsdiqini tapır. Bu dolambaclı yollar artıq qar örtüyü ilə əhatə olunub. Bugün Azərbaycan sərhədləri də bizim silahlı qüvvələrimiz tərəfindən qorunmaqdadır. Eşq olsun, məsələ qışın soyğunda, o necə deyələr, oğlan çağında, məsələ sərhədlərimizdə dayanan, vətənin keşiyində duran oğullarımıza da buradan salam olsun deyirik. Nə gözəl söylədin, dolambac yollar. Həmən mənim Qaragilə mahnısı yadıma düşdü. Deyir, Təbrizin küçələri dolamba dolan. Əgər məni sevmirsən, ged ayrı dolan. Bax, belə bir ifadə keçirdi bizim məşhur Qaragilə nəğməmizdə. Sən də çox doğru vurguladın. Bəli, qış görüntülərini hal-hazırda biz gördük, əziz tamaşaçılarımız. Hamımıza, bütün Azərbaycanımıza, eləcə də bütün dünyamıza xeyirli, uğurlu bir qış arzuluyuruq, əziz tamaşaçılarımız. Və proqramımızı elə davam etdirmək istərdik. Təbiət hadisələri ilə davam etdiririk. Bu dəfə isə xəbərimiz dənizdən gələcək. Belə ki, qasırğa nəticəsində buzdan abidəyə çevrilib həmin o gəmilər. Buzdan tələyi düşüblər, o da sən demişkən abidəyə çevrilib. Rusiyanın Baykal gölündə fırtına nəticəsində gəmilər buzlu tələyi düşüblər. Bax, hal-hazırda görürsünüz bu dırnaq arası buzlu tələni. Sosial şəbəkələrdə bununla bağlı kadrlar yaranıb ki, biz bu kadrları hal-hazırda sizə çatdırırıq. Region sakinlərinin sözlərinə görə ərazidə əlverişsiz hava şəraiti hökm sürür. Şiddətli külək hasarları və evlərin damlarını uçurur. Küləyin sürəti saniyədə 31-36 metrə çatır. Baykal gölündə bu buzlaşma çox maraqlıdır. Gölün altı qalır aydın şəkildə. Həyat orada davam edir, amma üzündə neçə qat buzlar əmələ gəlir və martda da bu buzlar əriyir. Baykal gölünün özəlliyi odur. Ən dərin göldür. Eyni zamanda da buzlaşma burada çox maraqlı olur. Mən bir dəfə yadımdadır, suyun altından bu çəkilişləri mən görmüşdüm. O buzun üzərindən, sanki o cizgi filmi var, buz dövrü. Eynən oradakı kimi, elə bir ki, nəsə bir dekordur, ya necə, amma Allahın yaratdığı bir gözəllikdir bu da. Təbiətin bir möcüzəsidir, buna görə də. Elə bu təbiət hadisələrinə də hazırlıqlı olmaq lazımdır. Növbəti xəbərimizlə davam etmək istəyirik. Elə təbiət hadisəsi demişkən. Hə, BMT ilə bağlıdır. Belə ki, Birləşmiş Millətlər Təşkilatının Ətraf Mühitin proqramının yaranma günü məhz bugün qeyd olunur və bu təşkilatın yaranmasından 49 il ötür. Bəli, dekabr ayında məhz bugün Stokholmda BMT-nin ətraf mühitin mühafizəsi üzrə ilk konferans zamanı BMT-nin ətraf mühit proqramı yaradıldı. UNEP-in əsas vəzifələri sırasında ekologiyanın qorunması, mühafizəsi, orada yaşayan bütün canlıların yaşama şəraitini yaxşılaşdırmaq naminə dünya ölkələrini birləşdirməkdir.
Sağlam yaşamın kökündə dayanan əsas amil mühafizə edilmiş təmiz ekologiyadır. Sağlam gələcək üçün təbiəti qorumaq elə öz gələcəyimizi sığortalamaqdır. Bugün UNEP dünyanın 58 ölkəsinin nümayəndələrinin daxil olduğu İdarə Etmə Şurasının rəhbərliyi altında fəaliyyət göstərir. İdarə Etmə Şurasının iclası isə hər il təşkilatın Kenyanın paytaxtı Nairobi'də yerləşən baş qərargahında keçirilir. Bəli, əziz tamaşaçılarımız, bax görürsünüz bizim xəbərlərimiz həm günə münasibət, həm də hazırladığımız həm aləmdən, dünya aləmindən, həm də Azərbaycandan maraqlı xəbərləri sizə hələ çatdıracaq, amma... Musiqili qonağımız var, Zahid Dadaşov bizimlə bərabərdir, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Sözü musiqiyə vermək istəyir, buyurun. Buyurun. Görüşünə gəlmişəm, səni gözübən öşəm. Gözün əmli dayanma, belə dəmli dayanma. Çaşınladın dünya, sevin sənin dünya. Sevənlərin dünya, belə dəmli dayanma. Var soyuğu var adı, duya sevgi yolda. Ürək sözlə dolu da, belə qəmi dayanma. Gönlü dolu deyilsən, sülü günü deyilsən, sən kişi kür deyilsən. Sevindi dünya, sevin senin dünya. Sevallerin dünya, nerede dayan? Çiçeği açsın yüzünde, güneş gülsün gözünde. Bir sevinç tap özümde, belədən mi dayanma. Saçınla dindi dünya, sevin sənindi dünya. Sevanlar indi dünya, belədən mi dayanma. Var soyuğu var adı, ürək sözlə doludur, belə qəmi dayanma. Könlü günü deyilsən, günü günü deyilsən, sən ki sükür deyilsən, belə qəmi dayanma. Təsillədin dünya, sevin sənin dünya, sevənlərin dünya, belədən mi dayanma.
var soyuğu var adı. Bu ya sevgi yalada, yürek sözle dolada. Sevim senin dünya, sevenlerin dünya, derenden bir dayanma, taşınladın dünya, sevim senin dünya. Sabahınız xeyir olsun. Bizi birləşdirən Mədəniyyət kanalında bərabərliyimiz davam edir. Artıq 17 dəqiqədir ki, Səhər Çağı canlı efirdə sizinlə bərabərdir. Elə dünyanın müxtəlif ölkələrində yeni il qabağı yaşanan maraqlı hadisələrlə də davam etmək istəyir. Ələ xüsus Avropada, Avropanın müxtəlif ölkələrində bu Milad bayramı öncəsi bir sıra tədbirlər və bir sıra aksiyalar keçirir ki, bundan da xeyriyyə məqsədi ilə ehtiyacı olanlara bu gələn ianələr toplanır. Biz hal-hazırda istəyirik sizə xəbər verək ki, bu işdə əsasən Santalar, səfərbərdilər. Wow, görürsünüz. Santa qədər, babalar deyəcəkdim, amma orada o qədər cavan santalar var ki, ona görə santa babalar deyə bilməyəcəkdim. Bəyaz bığlılarda demək olar santa babalar. Bax, yığışıblar, belə bir yürüyüş keçiriblər. Avropa qitəsinin müxtəlif şəhərlərində, yeni il ərəfəsində söylədiyimiz kimi Santa Claus yürüyüşləri həyata keçirilir. Santa Claus geyimində olan minlərlə şəxsin xeyriyyəçilik məqsədi ilə təşkil etdikləri yürüyüşdə yığılan vəsait xəstələrə, ehtiyacı olan ailələrə təqdim edilir. Qeyd edək ki, Avropa şəhərlərində Milad bayramı öncəsi keçirilən xeyriyyə aksiyasında hər kəs iştirak edə bilər. Yürüşün əsas atributu Şaxta babanın kostyumudur. Bəli, həm Şaxta baba, həm də santalar var burada. Çox maraqlıdır və gözəl Milad bayramı öncəsi çox gözəl bir tədbirdir. Əsas olur ki, gözəl bir təşəbbüsü gerçəkləşdirmək üçün həm santalar, şaxtalar, şaxtababalar yeni yerə toplaşdılar. Bəli, əziz tamaşaçılarımız, çox gözəl, maraqlı görüntülər idi və bir az da bu şəhəri algeyinən santalar bəzirdi və bayram qabağı bu çox gözəl bir işdir. Bəli, proqramımızı davam etdirək. Davam etdiririk. Bilirsiniz ki, Azərbaycan multikultural bir ölkədir. Hər zaman tolerant bir ölkə olaraq da dünyada tanınmaqdayıq. Qeyd edək ki, dünyanın müxtəlif ölkələrində bu cür az sayılı xalqlar yaşamaqdadırlar. Amma nadir ölkələrdəndir ki, Azərbaycan, harada ki, o az sayılı xalqlar ilə azərbaycanlarla bərabər dostcasına, mehribancasına, bir-birinin mədəniyyətinə, bir-birinin adət-ənənəsinə, tarixinə, tarix abidələrinə hörmət edərək yaşayırlar. Uzun illərdir biz bu ənənəni davam etdiririk və yeri gəlmişkən, bugün də bu ənənə davam edir. Azərbaycanın müxtəlif bölgələrində az sayılı xalqlar yaşayırlar ki, biz də bu ənənəni pozmaq istəmirik. Proqramımızda hər həftənin müxtəlif günlərində o az sayılı xalqların mədəniyyəti, dini inancları, abidələri haqqında sizə məlumat veririk. Bəli, hələ buradan yollanırıq şimal bölgəsinə, daha dəqiq desəm şimal qərb bölgəsinə, Zakatala. Balakən, bax, bu əraziləri, çünki orada asaylı xalqlardan biri də rutullardır. Onların mədəniyyəti, onların mətbəxi həddindən artıq çox fərqlənir, çox gözəldir və gəlin bu aləmə bir baş vuraq. Bizim bələkçimiz isə sujetin müəllifi Aynurə xanım Aslan olacaq.
Öz yüksək tolerantlığı və etnografik rəngarəngliyi ilə seçilən Azərbaycanda bir çox etnik qruplar yaşayır. Belə qədim etnoslardan biri də tarixi Qafqaz Albaniyası ilə bağlı olan Rutullardır. Tarixən Cənubi Dağıstanın Samur çayının yuxarı axarında məskunlaşan Rutullar 17-ci əsrin əvvəllərində Dağıstanın Ruhlu kəndindən Şəki Zaqatala bölgəsinə köç ediblər. Hazırda Rutulların böyük bir hissəsi Dağıstan Respublikasının cənub qərbində, bir hissəsi isə Azərbaycanın şimal qərbində, Şəki rayonunun kəndlərində yaşayır. Rutullar arasında misgərlik, dəmirçilik, duluzçuluq, ağac işləmə, daş işləmə kimi sənətkarlıq sahələri inkişaf edib. Rutulların ənənəvi kişi geyimi uxun adlanan uzun köynəkdən, şalvardan badu, dar biçilmiş arxalıqdan, yəni 5 metr çuxadan, uzun tüklü qoyun dərisindən tikilmiş papaqdan və kəməşbir adlanan milli ayaq geyimlərindən ibarətdir. Qadın geyiminin mühüm elementlərindən biri mıxrıtal adlanan önlük sayılırdı. Rutul qadınları baş örtüyü olaraq xaray adlanan saçaqlı yun şalı və gəncə kəlağayısını çox sevirlər. Rutullar öz dillərini Mıxade Miz adlandırırlar. Rutul dili Qafqaz dilləri ailəsinə aiddir. Hazırda bu dilin Muxat, Şinaz, Müxrək, İxrək və Borç Xınov kimi 5 əsas dialekti müəyyən edilib. Rutul rəqsi Azərbaycan və Ləzgi rəqsləri ilə ümumi xüsusiyyətlərə malik olsa da, müəyyən özünə məxsusluğu ilə də seçilir. Onların rəqs sənətinə bəslədikləri böyük rəğbəti heç nə ilə müqayisə etmək olmaz. Rutullar öz folklor nümunələrini hər tərəfli yaşadır, inkişaf etdirir. Yaradılan şehir nümunələri rəqs qrupu ilə yanaşı, Rutul folkloru onun ayrılmaz hissəsi olan Abay rəqs ansamblının ifalarında da yaşayır. Aynur Arslan, Səhər Çağı. Bəli, tamaşaçılarımız baxdıq və bir daha bu asaylı xalqlardan biri Rutullar haqqında əlavə məlumatı əldə eləyə bildik. 15 dekabr tarixində görüşürük sizinlə, əziz tamaşaçılarımız. Onu bir daha sizə xatırladım. Vernisaj rubrikasını sizə təqdim etmək istəyirik. Bu dəfəki qəhrəmanımız da kifayət qədər zəngin irs qoyub özündən sonra. Əməkdar incəsənət xadimi, Azərbaycanda ilk qadın rəssam Reyhan Topçubaşova dekabrın 15-də bax anılır. Bu barədə istəyirik sizə məlumat verək. Bugün onun doğum günüdür. Söylədiyimiz kimi əməkdar incəsənət xadimi Reyhan Topçubaşovanın bugün doğum gününü bax hal-hazırda Vernisaj rubrikasında siz görürsünüz. O ilk təhsilini xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin Bakıda açdığı qızlar məktəbində alıb. Uşaqlıqdan həm yaxşı rəsimləri çəkib, həm də musiqi ilə məşğul olub. Əsərləri 1936-cı ildən Respublika sərgilərində nümayiş etdirilib. İlk sərgidə rəssamın Toy adlı çox figurlu əsəri sərgilənib. Bu əsər hazırda Azərbaycan Milli İncəsənət Muzeyində qorunub saxlanmaqdadır. Tabloda müxtəlif Azərbaycan xalqının tabloda müəllif Azərbaycan xalqının milli adət-ənənlərini, etnografik əlamətlərini əks etdirən qədim toylardan birini təsvir edə bilib. Hazırda Milli İncəsənət Muzeyinin daimi ekspozisiyasında nümayiş olunan balerina Qəmər Almazzadənin portreti də rəssamın istedadının məhsuludur. Əsər 1939-cu ildə çəkilib. Onun yaradıcılığında dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin xəmsəsinə həsr edilən rəsimlər xüsusi yer tutur. Reyhan Topçubaşova portret, məişət, mənzərə janrlarında işləyib. Eləcə də süjetli kompozisiyalar və natürmortlar çəkib. Mənzərələrində Abşeron təbiətinin təsviri əsas yer tutur. Mahnı və rəqs ansamblları üçün geyim eskizləri də hazırlayıb.
25 dekabr akademik, geologiya, mineralogiya elmləri doktoru, əməkdar elm xadimi Şəfaət Mehdiyevin həm doğum, həm də xatirə günüdür. Şəfaət Mehdiyevin elmin və təhsilin təşkilində, yüksək ixtisaslı coğrafiyaşünas kadrların yetişməsində böyük xidmətləri olub. Neftin mənşəyinə, Azərbaycan geologiyası, tektonikasına dair çoxsaylı monografiyaların, ali məktəblər üçün dəstiklərin müəllifidir. Böyük dramaturq Mirzə Fətəli Axundzadə İlsinin tədqiqatçısı kimi tanınan Şəfaət Mehdiyevin ədəbi axtarışları ədəbiyyat sevərlərin marağına səbəb olub. Dünya şöhrətli kimyaçı alim, akademik Yusif Məmmədəliyev bugün xatırlanan şəxsiyyətlərdəndir. Onun elmi axtarışları böyük ixtiralara, yeni elmi konsepsiyaların, əsərlərin yaranmasına səbəb olub. Yusif Məmmədəliyevin hərbi aviasiya üçün yanacaq ixtira etməsi İkinci Dünya müharibəsində faşizm üzərində qələbədə həllidici rol oynayıb. Görkəmli alim digər böyük ixtirası ilə dünya elminə yeni töhfə verib. Onun icad etdiyi bərk raket yanacağının köməyi ilə dünyada ilk dəfə olaraq Sovet kosmik raketləri atmosferi yarıb orbitə çıxa bilib. Yusif Məmmədəliyev 200-dən artıq elmi əsərin və 6 monografiyanın müəllifidir. Şöhrət Ordeni laureatı, tarix elmləri doktoru, təyyarəçi Məzahir Abbasov tarixin bugünü dünyaya gəlib. O, 1941-1945-ci illər müharibəsi tarixinin ilk tədqiqatçılarından biridir. Alim hərbi təyyarəçi kimi Mərdlik qanadlarında adlı monografiyasında ilk dəfə Azərbaycanın hərbi təyyarəçilərindən geniş səviyyədə söhbət açaraq onların qəhrəmanlıqlarından nümunələr verib. 29 dəfə Oscar mükafatına layiq görülən Amerikalı rejissor, rəssam və prodüser Walt Disney bugün xatırlanır. O rəsimlərdən ibarət nağıl filmləri, Qırmızı Papaq, Çəkməli Pişik və başqalarını böyük ustalıqla yaradıb. 1933-cü ildə Disney ilk dəfə olaraq dünyada rəngli cizgi film istehsal edib. Xüsusi uğuru isə 3 Donuz Balası adlı filmi ilə olub. Bu cizgi film ingilis nağıllarının motivləri əsasında yaradılıb. Geldi, bahar nefesi geldi. Çok...
Bəli, efirimiz davam edir, əziz tamaşaçılarımız. Biz hal-hazırda bir xəbər nəsirik ki, proqramımızı davam etdirək. Elə ənənəvi rubrikalarımızdan biri xəbəriniz var da. Xəbərimiz var, gənc fotoqrafın sərgisi haqqındadır. İçəri şəhərdə yerləşən Fotohaus'da onun sərgisi baş tutub. Söhbət istedadlı gənc İbrahim Niftullayevin ilk sərgisindən, foto sərgisindən gedir. Xeyirli uğurlu olsun deyirik və sujetimizi izləyirik. Nərmin Aslanın sujetini. Fotoqraflar tarixi yaradanlardandır. Bu tarixi qorumaq, sahib çıxmaq və o sənəti gələcək nəslə çatdırmaq isə bizim borcumuzdur. Belə istedadlı gənclərdən biri də İbrahim Niftullayevdir ki, onun ilk fərdi sərgisi təşkil olunub. Sərgi İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin Bakı Fotoqrafiya Evində Uşaqların Sağlam Gələcəyi, İBİ və Azərbaycan Fotoqrafları Birliyinin sədrinin dəstəyi ilə keçirilib. Bizim bu sərgi əsas 24 yaşlı İbrahim bəyin sərgisidir. Bu məhdud imkanlı uşaqlardan biridir və düşünürəm ki, ona motivasiya olmaq üçün təbii ki, onun gördüyü işlər, yəni hətta mən belə deyərdim ki, bacarıqsız insan yoxdur. Hər bir insanın bir bacarığı var və o bacarığı ortalığa çıxarmaq üçün müəyyən bir, demək olar ki, ona bir təkan lazım idi. Həmin təkanlardan biri də yəqin ki, fotoqrafiya əli ilə oldu. Həyat hekayələrlə doludur. Hər bir rəsmi hekayəyə çevirmək, fotoaparatla həyatına yeni rəng qatmaq gözəlizdir. Çünki hər daşın, hər bir ağacın, suyu belə insan ömrü kimidir. Öz hekayəsi, öz taleyi var. Çox gözəl sərgi, çox böyük təsirat aldıq burada. Doğrudan gənc olaraq, bir yeni bu işə başlayan bir insan olur, həvəskar bir insan olur. Gözəl əsərlər yaradıb, gözəl şəkillər çəkib. İnşallah davamlı olsun, bu əsərləri uzun ömürlü olsun. Hər kəsin taleyi öz əlindədir. Bacarığını kəşf etməyə heç bir şey mani ola bilməz. Yetər ki, arzu dolu yaşayıb istəklərinə doğru hərəkət edəsən. Nərmin Aslan, Zaur Həşimov, Səhər Çağı. İbrahimin obyektivinə həkk olunan o fotolar həqiqətən də müxtəlif ərazilərdə çəkilən, özəlliklə də paytaxt Bakıdan mən oradan gözəl kadrları gördüm. Həqiqətən də istedad sərhəd tanımır. Mənim çox doğru deyirsən Səbinə, amma ilk kadrda olan bir şəkil xoşuma gəldi. Torpaq o susuz qalıb, bir az çat verib. Üzə çox gözəl götürmüşdü onu. Yəni, ön plan, bir az rakurs çox qəşəng idi, arxa plan. Sözündə çox böyük həqiqət var. İbrahim qardaşımıza buradan uğurlar arzulayırıq. İnşallah yeni-yeni foto sərgilərini gözləyirik. Bu ilk idi, inanırıq ki, uğurlu olacaq. Gözəl başlayıb. İnşallah həm Azərbaycanımızda, həm də dünyanın bir sıra ölkələrində bax belə maraqlı sərgiləri Allah qoysa nümayiş olunar deyirik. Davam etmək istəyirik və bizim bilirsiniz ki, əməkdaşlarımız bu maraqlı sujetləri hazırlayırlar öz yerində, amma canlı bağlantılarımız olur ki, hansı ki aktual məsələlərlə və mövzularla bağlı elə yerindəcə öz müsahiblərinə suallarını ünvanlayırlar. Hal-hazırda əməkdaşımız Çərkəz Quliyevə bağlanacaq. O, Dövlət İmtihan Mərkəzindədir. Belə ki, Dövlət İmtihan Mərkəzi doktorantura və disertantura səviyyəsində xarici dil üzrə doktor imtihanlarının danışıq bloku üzrə imtihanlar keçiriləcək. İmtihanlar dekabrın 17-si keçirilməsi nəzərdə tutulub və bu haqda istərdi ki, Dövlət İmtihan Mərkəzinin Dövlət Dili və Xarici Dillər üzrə Şöbə Müdürü Könül xanımın dilindən, onun dilindən, Könül Hacıyevan dilindən eşidək. Çərkəz hazırsızsa biz sizi salamlayırıq. Sizi və Könül xanımı salamlayırıq. Və görürük. Ətrafda sizdən eşidək, buyurun. Salam, sabahınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi hazırda Dövlət İmtihan Mərkəzindəyik və dekabrın 17-sində doktorantura və disertantura üzrə fəlsəfə doktorunun xarici dil üzrə danışıq bloku imtihanı keçiriləcək və həmin imtihanla bağlı Dövlət İmtihan Mərkəzinin şöbə müdürü Könül xanımdan məlumatlar əldə edəcəyik. Salam Könül xanım, istəyərdik ki, qeyd etdiyim
imtihanla bağlı bizə məlumat verəsiz. Sualınız üçün təşəkkür edirəm. Bəli, sizin də qeyd etdiyiniz kimi doktorantura və dissertantura səviyyəsində fəlsəfə, xarici dillər üzrə fəlsəfə doktoru imtihanının danışıq bloku üzrə qiymətləndirilməsi 17 dekabr tarixində keçiriləcəkdir. Bu imtihan xatırlatma etmək istərdik ki, iki hissədən ibarətdir. Yazılı hissə artıq dekabrın 11-də keçirilmişdir və 17 dekabrda olan imtihan şifahi formada kompüter proqramı vasitəsilə aparılacaqdır. Artıq 13 dekabrdan buraxılış vərəqlərini çap edə bilər iddiaçılar və imtihan günü buraxılış vərəqində qeyd olunan saatda və tarixdə Dövlət İmtihan Mərkəzinin Abdülvahab Salamzadə küçəsində yerləşən inzibati binasına yaxınlaşmaları xahiş olunur. Namizədlər bu imtihanın keçirilməsi ilə bağlı ətraflı məlumat almaq istəyirlərsə, Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytında demo versiyadan da istifadə edə bilərlər. Xatırladaq ki, yalnız imtihandan qeydiyyatdan keçən şəxslər bu demo versiya ilə tanış olub, imtihanın bir modeli ilə tanış ola biləcəklər. İmtihanın özünə gəldikdə isə 3 hissədən ibarət bir imtihandır. Bütün təlimatları iddiaçılar eşitdikdən sonra və dinlədikdən sonra müvafiq qaydada təlimatlara əsaslanaraq prosesdə iştirak edəcəklər. Birinci mərhələdə onlara biz şəkil təqdim edirik və həmin şəkilin təsvirindən sonra mövzu ilə əlaqədar 2 sual verilir. Düşünməyə və cavablandırmaq üçün 1 dəqiqə vaxt ayrılır namizədlərimizə. İkinci mərhələdə isə bir fikir biz onlara təqdim edirik. Həmin fikrin lehinə və əleyhinə qeyd olunmuş argumentləri onlara təqdim edirik. Burada biz onlara 2 dəqiqə cavablandırmaq üçün, 3 dəqiqə isə düşünmək üçün vaxt ayırırıq. Bütün lazım olan materiallar, belə deyək, vərəq, qələm, hər biri təmin olunacaqdır. Üçüncü mərhələdə isə ikinci hissədə olan mövzu ilə bağlı bir sual verilir ki, burada da yenə də imtihan verən şəxslər həmin mövzu ilə bağlı bir dəqiqə düşünüb, bir dəqiqə isə cavablarını verə biləcəklər. İmtihan bitdikdən sonra biz xahiş edirik ki, imtihan verən şəxslər səslərini dinləsinlər, heç bir problem olmadığı təqdirdə həmin cavablarını kompüter proqramında yerləşdirsinlər. Yəni, daha doğrusu, orada göndərsinlər öz cavablarını. Belə. Aydındır. Məlumatlar üçün təşəkkür edirik, Könül xanım. Çox sağ olun. Bəli, xatırladaq ki, biz Dövlət İmtihan Mərkəzindəyik və müsahibim Könül xanımdan imtihanla bağlı məlumatlar əldə etdik. Həmçinin bunu da qeyd etmək istəyirəm ki, imtihanda iştirak edəcək namizədlər üçün də biz uğurlar arzulayırıq. Təşəkkür edirik və elə bu imtihanda iştirak edəcək hər kəs arzulayırıq. Və proqramımız çox qısa bir aradan sonra yenidən davam edəcək. Bəli, əziz tamaşaçılarımız, söz verdiyimiz kimi çox qısa bir aradan sonra yenə bərabərliyimiz davam edir. Sizi bilmirəm, mənə bir balaca uzun gəldi. Yəqin ki, bir-birimiz üçün çox darıxmışıq. Nəsə, biz proqramımızı davam etdirək. Mən xatırladım sizə 15 dekabr 2022-ci il tarixində hələ ki, bərabərliyimiz davam edir. Proqramımızın ən gözəl tərəfi ondan ibarətdir ki, mədəniyyətimizə, incəsənətimizə tövbə verən heç kimi yaddan çıxmağa qoymuruq, onların xatirəsini əziz tuturuq. Yeri gəlmişkən, elə bugün 15 dekabr tarixi Azərbaycanın ilk milli peşəkar qadın teatr rejissoru, deməli, Ulduz xanım Rəfilinin doğum günüdür. Yaşasaydı 100 yaşını qeyd edəcəkdi, amma həyatında, ailə həyatında, ailədə çətinliklərə baxmayaraq o içində daxilində olan istedadı üzə çıxarmağa bacardı və özünü Azərbaycan incəsənəti tarixinə adını yazdı. İlk milli qadın teatr rejissoru kimi tarixə düşdü və bugün onun doğum günündə biz onu yad edirik studiyamıza dəvət etdiyimiz qonaqlarımızla. Çox maraqlı və çox doğru yerində söylədin çətinliklərə baxmayaraq. Əslində o dövrün insanları keşməkeşli həyat yaşasalar da, amma hər zaman həyata belə deyək, qalib gələrək öz adlarını tarixə yazıblar. Bax, belələrindən biri də hal-hazırda söhbət açdığımız Ulduz Rəfilidir ki, onun haqqında istəyirik, bax, əziz qonaqlarımızla, bu gözəl xanımlarla proqramımızı davam etdirək. Aktrisa Sona xanım Babayeva, sizə çox yaxşı tanışdı. Sona xanım, xoş gəlmişsiniz sizə. Və Ulduz xanımın qohumu Ulduz Hüseynzadə ilə istəyirik ki, söhbətimizi davam edirik. Xoş gəlmişsiniz hər ikiniz. Buyurun xanımlar, kimdən başlayaq? Sona xanım, sizinlə başlayaq. Bilirik ki, xatirələriniz var Ulduz xanımla bağlı. İlk tanışlığınız, sizə hansı təsirat yaratdı və onunla iş birliyiniz? İlk tanışlığım, deməli, mən elə institutda oxuyanda, incəsənət institutunda oxuyurdum. 63-cü ildə
üçüncü kursdaydı, məni Zəfər müəllim dəvət elədi Gənc Tamaşaçılar Teatrına. O ildən, deməli 63-cü ildən mart ayı. Mart ayından mən daxil oldum Gənc Tamaşaçılar Teatrına, kollektivin içinə. Yaxşı da mənə qarşıladılar hamısı. Başda Ulduz xanım, Zəfər müəllim olmaq şərti ilə. İlk təəssürat orada qalıb. Sizi bəli, çox gözəl isti qarşılayıb. Çox, çox. Bu çox önəmlidir bir yaradıcı insan üçün. Ki o vaxtda Ulduz xanımın bütün tamaşalarında mən var idim. Necə idi? Tələbkar idi? Tələbkar da işinə görə tələbkar idi. Ancaq məşq qutaran kimi elə bil o Ulduz xanım deyil. Tamam, elə başqa deyilsən. Tamam dəyişirdi, tamam. Deyən, gülən, zarafatçı. Heç belə bizi özündən qırağa qoymurdu. Sözün düzü indi isə deyim, o mənə ana olub. O mənə ana olub. Çünki mən körpəlikdən ana atamı itirmişdim. Uşaq evində böyümüşdüm. Uşaq evindən çıxandan sonra gəldim, institutda daxil oldum. Nə gözəl. 10-cu sinifdən sonra. Sonra ki, mənə teatra dəvət elədilər. Teatrda işləyəndə hamısından mən belə mehriban idim. Heç elə bilirdim ki, mən bir 10 ildir mən bu teatrda işləyirəm. Ciddi, tələbkar, amma bir o qədər də səmimi, ətrafındakı insanlara qarşı diqqət qayğı ilə yanaşan çox səmimi. Bir peşəkar idi Ulduz xanım. Bir dəfə nəysə, mən işə gecikdim. İşə gecikdim. Olur, olur belə hallar bəzən. Ulduz xanımın deməli məşq idi. Mən içəri girmək istəyəndə Ulduz xanım dedi ki, dayan orada. Nəyə gecikmişsən? Mən ağladım. Ağladım, dayandım, belə başımı saldım aşağı. Dedi, ağlama. Ged otur orada, Həmkarlar Komitəsinin otağı var idi. Dedi, ged otur orada, gəlirim. Tənəffüs verdi, getdim, oturdum orada. Gəldi yanıma ki, nəyə gecikmişsən? Dedim, Ulduz xan, mən ayaqla gəlmişəm. Dedi, necə, bəs tramvaya, trolepsa minmədi? Dedi, yox, pulum yox idi. Dedim, pulum yox idi, ona görə yenə ağladım. Mən dedi, ağlama, məşq qutarsın gözləməni. Məşq qutarandan sonra bundan görüşdük, elədik. Dedim ki, mən yataqxanada qalıram, teatrın yataqxanası. O da yataqxana da döyüldü o vaxtı. Rahib müəllim, rektorumuz idi. Çox çətin dövrlər idi. O biləndə ki, bəs mən qalmağa yerim yoxdur, öz kabinetini vermişdi mənə. Axşam 11-in yarısı dərs qutarırdı, hamı dağılanda açarı verirdi mənə, qapıçıya da tapışırırdı ki, göz qulağı ol qızdım. Mən orada kabinetdə qalırdım. İnsanlar olub. Hə. Onu da mən danışdım ki, ona görə yerim yoxdur qalmağa. Dedin, rahat olma. Onda da rəhmətli Qurban müəllim, Raykom partiyada işləyirdi, Raykom partiyanın birinci katibiydi, Sabahlı rayonu, indiki Sabahlı rayonu. Ulduz xanım bütün bunlardan xəbərdar oldu və... Hamısını. Xəbərdar oldu və sizə nə dedi? Bundan sonra niyə gecikmədiniz? Dedi... Mənə o maraqlıdır işlə. Gecikmə, bunları biləndən sonra mənə dedi ki, heç nə rahat olma, hər şey düzələr. Bir-iki-üç gün geçdi, elədi, mənə dedi ki, get Qurban müəllimin yanına Raykom partiya. Mən sənə icazə verim, get. Oradan çıxan kimi gələrsən məşqə. Gəldim orada, Qurban müəllimə qarşıladı, elədi. Dedi, harada qalırsın? Dediniz, bəs belə. Dedim, belə-belə danışdım, elədim ona. Dedim, rahat olma. Kiməsə zəng elədi. Dedim, mənim onun şoförü var idi. Mindirdi mənim maşına, get gəldik. Bir dənə qız qalası var idi. Qız qalasının yanında 3 mərtəbəli bina var idi. Söktülər oranı. Gəldik ora, orada kişilərlə, 2 nəfər kişi də gəldi, görüşdü, gələdi. Sizə ev ayırdılar? Mənə ev ayırdı Qurban müəllim. Orada mənə... Bəs Ulduz xanımın təşəbbüsü ilə baş verdi. Bəzən çox gözəl olur. Xanımlar xanımları çox gözəl anlayır və burada çox doğru söylədi söhbətinizin əvvəlində. O böyük kimi, bir ana kimi, bir böyük bacı kimi sizə nəvaziş göstərir. Çox, çox. Hansı tamaşalar? Bax, bir az əvvəl siz söhbət eləyəndə Sona xanım, sizin o maraqlı tamaşalarınızdan o sanki ağ-qara rəsimlər olsa belə, amma insana çox şeydir. Bu tamaşalardan görüntülər rejissorlarımız gətirdilər ekrana.
Ulduz xanımın tamaşasıdır. Deyirəm, bütün tamaşalarında mən var idim. Deməli, bir dəfə biz qastrola gedirik. Gürcistana qastrola gedirik. İki ağanın bir nökəri. Mən orada oynadım Smiralzinanı. Mən də deməli, qatarla gedirik tüfləsə, bir də gördüm, Frəngiz xanım Şərifova tez gəldi ki, sonca tez gedək Ulduz xanımın yanına. Gəldim, dedim, nə olub belə? Dedi, götür, Klariçan sözlərini əzbərlə. Solmaz oynuyordu, Solmaz Qurbanova, Klariçanı o oynuyordu. O xəstələnib, demə. Xəstələnmədi ki, onu dedim ki, Ulduz xanım, mən Klariçanın sözlərini bilmirəm. Mən də Smiralzina, dedi, yox, Smiralzinanın dublorun sənin var, o onu oynayacaq, sən Klariçanı oynayacaqsın. Tez orada əzbərlədim, elədim, gəldik Tiflisə. Necə oldu tamaşa? Əla getdi, inanın zal partlayırdı. İnanın xanımlar, elə bax, profesionallıq budur. Dublör var, sən bu dublörla belə deyək, bu rolu oynayacaq, amma Solmaz xanım da belə deyək de, o rolda dublör yoxdur. Ona görə tamaşa da çox gözəl gedir. Solmaz xanımla davam eləyəcəyik. Mən istəyərdim indi elə Ulduz xanımın adaşı, həm də onun adını yaşadırsınız. Ulduz, gənc Ulduza verək sözü, Sona xanımın bacısının, Ulduz xanımın bacısının nəvəsisiniz və bir neçə ildə onunla bərabər yaşamışsınız. Bəli, bəli. Özü də çox böyük maraqla qulaq asırdı Sona xanıma ya. Mən fikir verirdim, sanki ilk dəfə eşidirmiş kimi. Buyurun, buyurun Ulduz xanım. Təşəkkür edirəm ilk növbədə Ulduz xanım Rəfiliyə belə bir veriliş ayırdığınız üçün, onun haqqında belə işıqlandırdığınız üçün. Xoşdur bizə, buyurun. Qeyd eləmək istəyirəm ki, Ulduz xanım Rəfili 1922-ci il dekabrın 15-də məhz bugün dünyaya göz açıbdı. Yaşasaydı bugün 100 illik olacaqdı. Ulduz xanım atası Salih Bey Rəfili dövrünə görə Oxford Universitetinin hüquq fakültəsini bitirmişdi. Anası isə Dilşad xanım Rəfili, Rəfibəyli Gəncə gimnaziyasını bitirmişdi. Və Ulduz xanım belə bir ailədə böyümüşdü, boya başa çatmışdı. Daha sonra repressiya ilə bağlı Ulduz xanım ailəsindən, daha doğrusu ailəsi repressiya qurban olduğu üçün, bəli. Ulduz xanım böyük bacısı Səmaya xanımla gəlir Bakıya, 92 saylı məktəbdə bitirir 11-ci sinifi, daha sonra isə Moskvaya getməli olurlar. Yenə onlara Bakıda rahatçılıq vermirlər, təzirlər olurlar. Vermirdilər, hər zaman təzirlər. Valideynləri repressiya uğradı, yəni repressiya qurbanı oldu, belə deyək. Və buna görə onlar valideynlərini heç bir zaman görmədilər. Daha sonra Ulduz xanım orada Dəmir Yol və Nəqliyyat İnstitutunda maşinist kimi təhsil alır. 45-ci ildə əmisi oğlu Mikayıl Rəfili onunla əlaqə yaradı və deyib ki, Azərbaycanda teatr institutu açılır və Ulduz xanımın qabiliyyətinə bələd olduğuna görə ona təklif edir ki, gəl burada təhsilini al. Və Ulduz xanım 45-ci ildə həmin universitetə daxil olur, rejissorluq fakültəsinə ilk rejissor qadın olur Azərbaycanda. 50-ci ildə həmin fakültəni bitirir. 51-ci ildə Gənc Tamaşaçılar Teatrında fəaliyyətə başlayır. Ulduz xanım özü mənə həmişə danışırdı ki, çox çətin idi ilk qadın olaraq, təziklərin olmasına baxmayaraq əlimdən gələni edirdim. Və düz 75-ci ilə kimi həmin Gənc Tamaşaçılar Teatrında... 50-ci ildən 75-ci ildə. Bəli, bəli, bəli. Hətta 75-ci ildə baş rejissor olur Gənc Tamaşaçılar Teatrında. Eyni zamanda Ulduz xanım Azərbaycanda professor olaraq tanınırdı, o konservatoriyan professoru idi, opera və balet fakültəsidir. O vakalçıları, o teatr, mizanları, səhnələr. Bəli, bəli. Uzun zamanda pedagoji fəaliyyətlə məşğul olub, məhz bu teatr rejissorluğu sənətini, sirlərini tələbələri ilə bölüşür. Mən qeyd eləmək istəyərdim, Ulduz xanım İtalyan dramaturgu Goldoni'nin İki ağanın bir nökəri və Hugo'nun Səfirlər əsərini ilk tamaşa kimi canlandıran şəxs olubdu Azərbaycanda. Ümumiyyətlə, o hər zaman deyirdi ki, mən bir neçə il onunla bərabər yaşadım. Hər zaman qeyd edirdi ki, onun övladı olmadığına görə o tamaşalarına övladı kimi baxırdı. O deyirdi ki, mənim 60-a yaxın övladım var, onun hər premierası mənim üçün bir dünya idi. Ulduz xanım həyat dolu biri idi, yəni son gününə kimi. Son illəri batırsınız, bərabər yaşamsınız. Onun fikirləri bir profesional kimi şəxsən mənə çox maraqlıdır. Yəni, həyata baxışı hal-hazırda gördüyü əsərlər mi deyim, gördüyü tamaşalar mı deyim, fikirləri nə idi? Bir böyük kimi nələri hiss edirdiniz ondan ki, bu insan hansı məqamların üzərində dayanmaq istəyərdi?
Mən sizə deyim ki, Ulduz xanım, Sona xanım bayaq qeyd elədi, həm yardımsevər idi, həm də həddindən artıq can yandıran biriydi. Çox. Amma eyni zamanda da çox tələbkar bir insan idi. Yəni, o qeyri tələbkar yanaşmalara ciddi baxmırdı. Bu istər teatrda olsun, istər televiziyada olsun. O hər zaman deyirdi ki, senzura olmalıdır, hər zaman deyirdi ki, disiplina olmalıdır. O şeylərdən şikayetçi idi, bəli. Bilirsiniz, o zamanki illərin insanlarında var şəxsən. Dostluqdur, ana nəvazişidir, bacı kimi, dost kimi, bu öz yerində. Amma işə gəldinsə, işdə mütləq o prinsiplərə əsasən işini qurmalısın. Bu da o insanların xasıdır. Sözünə qüvvət, Rəşad. Bayaq, elə Ulduz xanım özü də qeyd etdi, övladı olmağına baxmayaraq, Sona xanım sizə ana nəvazişi ilə... Ana, mənə inandıram ki, mənlə bir yerdə çörək yerdi. Bu fitə gedəndə dedik ki, gedək. Gedir çörək yeməyə. Sanki siz öz himayəsini almışdı. Almışdı mənə o evi verəndən sonra mənim heç nəyim yox idi axı. Mənim üçün divan aldı evə, bufet aldı evə, stol aldı stolları ilə. Burada isə... Şəkilləri də göstərə bilərik mi? Sonu xanım, çox qısaca baxdıyərdiniz. Bu şəkilləri operatorlarımız göstərə bilir. Çox yaxın bir planla. Şəxsi əşyaları var ki, hansı ki bunları... Sona xanıma. Ulduz xanımdan mənə yadigardı. Yadigardı, xatirədir. 8 noyabr mənim anadan olan günüm idi. Tamaşaların birindən bax çəkilib bu şəkil. Düz ortada Sona xanımdır. Həldi, aşağıda. Bu Şəfiqə xanım Axundovanın oğlu Talih idi. Bəli, Şəfiqə xanım da ki, mən. Ulduz xanımın şəxsi əşyalarıdır. Hansı ki, bunları Sona xanıma Hədiyə eləyib, xatirədir, yadigardır və Sona xanım da əzizləyərək, sevərək bu əşyaları saxlayır. Bu da xalq qəzetində, bəli. Onun haqqında bir yazıdır. Bugün dərc olmaq. Bugün dərc olmaq. Bəli. Zərif duyğulu sənətkar. Belə bir yazı var, özünün də rəsmi var. Çox gözəl bir... Əməkdar İncə Sənət xadimi. Əsil nurani bir Azərbaycan xanımıdır. Biraz sizə də bənzir, hə, bənzir. Bəli. Adına da bizdə bir məsəl var, deyir, adına çox oxşayır. Çox gözəl, ruhu şad olsun. Mənə gəl, ruhu şadlı bugün teatrlarımızda. Biraz əvvəl biz proqramlarımızda bu mövzuya qayıtmışdıq, yəni keçən proqramlarımızda. Teatrlarımızda artıq o köhnə şöhrətini yenidən bərpa edirlər. Tamaşaçı qıtlığı yaşamırlar. Bu da ümumiyyətlə biz sənət adamlarını çox sevindirir. İnşallah xeyirli uğurlu olsun deyirik. Ruhu şad olsun dəyərli xanımızın, dəyərli sənətkarımızın, ilk peşəkar qadın rejissorumuzun. Çox sağ olun. Ulduz Rəfilini xatırladıq bugün. Studiyamızın qonaqları isə aktrisa Sona xanım Babayeva və elə Ulduz xanım Rəfilinin bacısının nəvəsi Ulduz xanım Hüseynzadə idi. Təşəkkür edirik. Çox sağ olun deyirik. Minnətdarıq sizə. Uğurlar arzulayırıq. Bəli, əziz tamaşaçılarımız, proqramımızın davamında artıq saatlarımız 9.01 dəqiqəni gözləyir. Mədəniyyət xəbərlərini sizə təqdim edirik. Bilirsiniz artıq özünüz, bilirsiniz. Buyurun. Dünyanın müxtəlif ölkələrinin səhnələrində çıxış edən Qazaxıstanın Astana Opera Teatrı 140 nəfərlik heyətlə bu dəfə yolunu Bakıdan saldı. Akademik Opera və Balet Teatrının səhnəsində tamaşaçıların qarşısına çıxdılar. Musiqili gecədə Qazaxıstanın əməkdar artisti Ruslan Baymurzinin dirijorluğu ilə Qazaxıstanın və Qərbi Avropa bəstəkarlarının əsərləri səsləndirildi. Bugünkü konsert proqramında bizim simfonik orkestrinin müşayiəti ilə Qazaxıstanın beynəlxalq müsabiqələrində aparıcı yerlərə sahiblənmiş, tanınmış ifaçıların musiqi nömrələrini dinləyəcəksiniz. Bizim orkestr Fikrət Əmirov musiqisi ilə yaxından tanışdı və onun bəzi əsərlərini ifa edib. Onu qeyd edim ki, bu qastrol səfərimiz pandemiyadan sonraki ən böyük xarici səfərimizdir. Musiqili gecədə həmçinin Qazaxıstanın milli musiqi aləti olan Dombranın müşayiəti ilə Qazax mahnısı da ifa olundu. Opera və balet teatrının səhnəsində Qazaxıstanın əməkdar artistləri Azamat Jeltırquzov, Jupar Qabdullina, Saltanat Axmetova, Bülgul Januzak kimi sənətkarlara çıxış etdilər.
Bakıda İtalya Alinari'dan müasir fotoğrafya ustadlarına adlı sərgi təşkil edilib. İtalyan Azərbaycandakı səfirliyinin təşkil etdiyi ekspozisiyada 75 fotoğrafın arxivi təqdim olunub. Tədbirdə İtalyan təbiətindən, yaracı insanlarından, müxtəlif texnika və bədii üsullardan istifadə edərək çəkilən şəkillərdən danışılıb. Rita Scartoni və Luca Crescentinin kuratoru olduğu sərgi mənzərələr, əsərlər və portretlər olmaqla 3 hissəyə ayrılıb. Sərginin məqsədi keçmiş emalatxanalardan müasir qalereyalara kimi 160 illik tarixi fotokompozisiyalarla təqdim etməkdir. Sərgi yanvarın 31-nə kimi davam edəcək. Təşkil etdiyimiz sərgidə ölkəmizdən bir parçanı Azərbaycana təqdim etmək istəyirik. Bu fotolar vasitəsilə İtaliya haqqında ətraflı məlumat almaq imkanı var. Biz İtaliyanın ən yaxşı fotoqraflar tərəfindən çəkilən şəkillərlə ölkəmizi tanıdırıq. Məqsədimiz İtaliya-Azərbaycan arasında əlaqələri genişləndirməkdir. Bu il 80-ci dəfə keçiriləcək Qızıl Globus mükafatlandırma mərasimi üçün namizədlər bəlli olub. Rejissor James Cameron'ın Avatar Suyun Yolu, Baz Luhrmann'ın Elvis, Steven Spielberg'in Fabelmanlar, Todd Field'in Tar və Joseph Kosinski'nin Top Gun Maverick filmlərindən biri əsas mükafata layiq görüləcək. Ən yaxşı drama aktrisası nominasiyasında Kate Blanchett, Olivia Colman, Viola Davis, Ana de Armas və Michelle Williams mübarizə aparacaqlar. Kate Blanchett, Tar, Olivia Colman, Empire of Light. Ən yaxşı drama aktyoru isə Austin Butler, Brendan Fraser, Hugh Jackman, Jeremy Pope və Bill Nye kimi ulduzlardan biri seçiləcək. Soul, Taj, Əjdaha Evi, Ozark və Bölünmə adlı ekran işləri ən yaxşı dram serialı uğrunda yarışacaq. Qeyd edək ki, Hollywood Xarici Mətbuat Asosiasiyası tərəfindən veriləcək mükafatlar 2023-cü il yanvarın 10-da Beverly Hills-də keçiriləcək tədbirdə sahiblərinə təqdim olunacaq. Bəli, tamaşaçılarımız, efirimiz davam edir. Biz proqramımızın əvvəlində söyləmişdik. Çalışacaq ki, hər yerdən, hər şeydən sizə xəbər çatdıraq. Artıq içəri şəhərdən bir istəyirik ki, canlı bağlantı yaradaq əməkdaşımız Nərmin Aslanla. Nə keçirilir, nə var içəri şəhərdə və bu haqqında istəyirik sizə məlumat verək. Nərmin, bizi eşidirsənsə, buyur. Deməli, içəri şəhərdə Azərbaycan-Almanya qadın rəssamlarının əsərlərindən ibarət çox maraqlı adı var. Bəli, özünüzü evdəki kimi hiss edin. Bəli. Adlı qrup sərgisi açılacaq. Sərgi ay neçəsində açılacaq, neçəsində dək davam edəcək. Bir sözlə, daha ətraflı Nərminəni eşidək. Hazırdır mı Nərmin bağlantıda? Bəli, görür bizi. Buyurun. Sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, dekabrın 16-sında Almanya və Azərbaycan rəssamlarından ibarət qrup sərgisi açılacaq. Özünü evdəki kimi hiss et. Sərgi haqqında bizə daha ətraflı Məhbərə xanım deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir, gününüz xoş olsun hər birinizin. Bizdə bəli, dekabrın 16-sından yanvar ayının 14-ünə qədər özünüzü evdəki kimi hiss edin. Azərbaycan və Alman rəssamlarının birgə sərgisi təşkil olunacaq. Sərgi qeyd edim ki, Tarzina Art Platform və Azərbaycan təşkilatıdır və Almaniyanın Kultur Aktiv təşkilatı ilə birgə əməkdaşlığının Məclisi Üns, yəni bu Nətəvanın, Xujudban Nətəvanın 150 illiyinə həsr olunmuş bir layihənin adından götürülmüşdür və sentyabr ayında biz 2 həftəlik orada rezidensiya Alman rəssamları ilə və təşkilatları ilə tanışlıq nəticəsində eyni zamanda 2 gün yarımlıq bir konfransla nəticələnmişdir. Və layihənin ikinci mərhələsi və sonuncu mərhələsi isə hazırda Bakıda təşkil olunur və burada biz bir ay müddətində keçiriləcək Alman və Azərbaycan rəssamlarının sərgisi ilə qeyd edirik. Sərgidə ümumilikdə 9 həm Azərbaycan və Alman rəssamları iştirak edir. Azərbaycandan İrina İldarovadır. Şahnaz Ağayeva, Tor Ağabəyeva, Şəlalə Salamzadə kimi rəssamlar iştirak edir. Almaniyadan isə məsələn Hanna Lange, daha sonra Miriam Kroker, Rita Geisler kimi rəssamlar iştirak edirlər. Onu da deyim ki, bəzi rəssamlar həm də Bakıdadılar, səfərdədilər. Biz eyni zamanda bu günlər ərzində bir həftəlik onlar buradadılar. Biz bir neçə gün Azərbaycanın Bakıda olan bir neçə mədəni ocaqlara ziyarət etmişik, onlar tanıyıblar və
ve böyle bir konsepsiya. Ona da dedim ki, serginin kuratorları Əsli Səmədova ve Azad Asifovic'dir. Ve onlar böyle bir konsepsiya teklif ettiler ki, yani rəssamlar ve kuratorlar her bir gelen iştirakçılara, serginin ziyaretçilerine rəssamlar sanki özlerini evdeki kimi hiss etmelerini teklif edirlər. Ve burada rəssamlar özünün ev ümumiyyətlə qonaqpərvərlik ideyalarını necə təcəssüm edirlər, necə anlayırlar o haqda əsərlərdə nümayiş yəni göstəriləcək. Əsərlər onu deyim ki, daha çox konseptual əsərlərdir. İnstallasiyalar var, video art var və hər kəsi dəvət edirəm sərgiyə. Ümid edirəm sizin də xoşunuza gələcək. Və dekabrın 16 axşam saat 7-də açılış olacaq. Tarzina Art Platform İçəri şəhərdə məkanımız yerləşir və bir ay müddətində davam edəcək. Sərginin açılış günləri 4-cü gündən həftənin çərşənbə axşamından bazar gününə qədər, yəni sərgi açıqdır. Hər kəsi dəvət edirəm. Təşəkkürlər. Gününüz də xoş olsun. Sağ olun. Təşəkkür edirik məlumat üçün. Bəli, bizdən bu qədər. Gününüz bir daha uğurlu olsun. Hələlik. Təşəkkür edirik. Ətraflı məlumat verdin və bütün incə sənəti sevən insanları dəvət edirik. İçəri şəhərdə yerləşən bir ay müddətinə davam edəcək bu sərgi ilə yaxından tanış olmağa. Yəni, incə sənət demişkən, sözü istərdik elə incə sənət ustalarına, belə deyək, ifaçılarına verək. Mən çox böyük məmnuniyyətlə istərdim ki, hal-hazırda səhnəmizə dəvət edim. Çox gözəl bir xanımı. Çox maraqlı səs tembirli bir xanımı səhnəmizə dəvət edim. İnara xanım Babayevanı. İnara xanım, xoş gəlmişsiniz. Buyurun. Sabahınız xeyir. Məktar artist İnara xanım Babayeva bizə gözəl bir kompozisiya səsləndirdi. Gözlərimizi qapatdıq belə, sanki opera səhnəsindəyik. Sanki o alqışlar, o lojalar, amfiteatr hamı gözümüzə görsəndi. Çox sağ olun bu gözəl hisslərə görə, bu fərqli hisslərə görə bu səhnə bizə yaşatdı. Bu bir operadan bir kiçik parçaydı. Oscar'ın bir mahnıları, yəni bəndələri. Bal Maskarad çox tanınmış Giuseppe Verdi operasının. Ay, nə gözəl. Bəli, biz əməkdar artist İnara xanım Babayevadan yenə bir gözəl nəğmə işləyəcək, yenə bir musiqə işləyəcək. Minnətdarıq, təşəkkür edirik sizə İnara xanım. Çox sağ olun deyirik. Proqramımızı isə davam etdiririk. Qeyd edim ki, saatlarımız 0-13 dəqiqəni göstərir. Proqramımızın irəliləyən dəqiqələrində studiyamızın qonaqları olacaq. Hələliksə mən bir daha sizə tarixi xatırladım, əziz tamaşaçılarımız. 15 dekabr tarixində bərabərliyimiz davam edir. Və proqramımızın davamında istərdim ki, növbəti xəbərləri Aynura xanım çatdıra bilərikmi?
Bəli, bəli. Bir halda ki, tarixi xatırlattıq. Tarixin bu günü görkəmli alimlərimizdən biri, akademik Həsən Əliyevin doğum günüdür. Bax, bu barədə istəyirik, əziz tamaşaçılarımız, sizə məlumat verək. Görkəmli torpaqşünas alim, akademik, əməkdar elm xadimi Həsən Əliyev tarixin bu günü dünyaya gəlib. O, Cənubi Qafqaz torpaqlarının əmələ gəlməsinin və coğrafiyasının tədqiqinə, Azərbaycanda beynəlxalq bioloji proqramın işlənib hazırlanmasına böyük əmək sərf edib. Təbii ehtiyatların tədqiqi, təbiətdən istifadənin elmi cəhətdən əsaslandırılması və onların mühafizəsinin təşkili Həsən Əliyevin elmi və ictimai fəaliyyətinin əsas istiqamətini təşkil edir. Azərbaycan təbiətinin, torpağının və suyunun mühafizəsi sayəsində onun xidmətləri əvəzsizdir. Görkəmli akademik cəmiyyətin ekoloji marifləndirilməsinə, təbiətin mühafizəsi haqqında biliklərin təbliğinə çox böyük əhəmiyyət verirdi. Bəli, kadrlara baxırıq, əziz tamaşaçılarımız. Həqiqətən də görkəmli alimimizin Azərbaycan təbiətinin, torpağının, suyunun mühafizəsində xidmətləri əvəzsizdir. Ruhu şad olsun deyirik, akademik Həsən Əliyevi. Bugün səhər çağında xatırladıq. Proqramımızı davam etdirik. Elə proqramımızın davamında xatırladım ki, bu il Azərbaycan Teatr Xadimləri İttifaqının yaranmasının 125 illiyi tamam olur və bu münasibətlə Milli Klasika adlı teatr festivalı keçirilir. Füzuli Dövlət Dram Teatrı festivalda Nəcəf bəy Vəzirovun Yağışdan çıxdıq, yağmura düşdüyü tamaşası ilə çıxış edib. Komediya janrında yazılmış əsər həyat və məişətin ən müxtəlif sahələrində özünü göstərən müsəlman sonraki ağlı təhlilinə həsr edib. Festivalın keçirilməsində əsas məqsəd Azərbaycan teatrının və bugünlə həsr olunan teatrımızın elə bugünlə nəzər salmaq, milli mənəyyət məkanında baş verən yaracılıq proseslərini yaxından izləmək və fəallaşdırmaqdan ibarətdir. Onda deyim ki, festivalda 11 teatr və 1 təhsil ocağı ümumilikdə 13 tamaşa ilə iştirakı nəzərdə tutulur. Tamaşalara münsiflər heyəti tərəfindən baxış keçiriləcək. Milli Klasika Festivalı dekabrın 16-sında əziz tamaşaçılarımız başa çatacaq. Bəli, əziz tamaşaçılarımız, proqramımızı davam etdiririk. Elə günün tarixinə nəzər salsaq, ümumiyyətlə, bugün 15 dekabr yetərincə çox zəngin bir gündür Azərbaycan incəsənəti üçün, Azərbaycan elmi üçün və Azərbaycan ədəbiyyatı üçün. Azərbaycan ədəbiyyatı deyəndə çağdaş şairlərimizdən ən parlağı Ramiz Rövşən bugün o doğum gününü qeyd edir. Biz ilk olaraq təbrik edirik bütün kollektivimizin adından bir gözəl şairimizi. Və bu xəbərimizi onun sətirləri ilə istərdim başlayaq. Yeri gəlmişkən bu sətirlər çox gözəl bir nəğməyə çevrilib. Deyir, yenə bu şəhərdə üz-üzə gəldik. Neynəyək? Ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtdik. Xəbərimiz yox. Thank you.
Bu dünyada hər bir şeyi yağış yuyur, gün qurudur. Elə yağışı da yağış yuyur, gün qurudur. Bəli, çox gözəl söyləyir şairimiz. Ədəbiyyatda öz dəstəxəti ilə seçilən şair, kinodramaturq, tərcüməçi Ramiz Rövşənin sətirləridir bizim hal-hazırda dilə gətirdiyimiz sətirlər. Poeziyaya fərqli imza, fərqli nəfəs gətirən şairin şeirlərində poetik məzmun, lirik fəlsəfi düşüncələr zənginlik təşkil edir. Geniş diapazon, fərqli metaforalar, dərin ruhi aləmi ilə seçilən dərin misralarda həyat başqa müstəvidə, insanın daxili təlatümləri ilə sərgilənir və seçilir. Ramiz Rövşənin ssenarilər əsasında bədii və sənədli filmlər çəkilib. Babamızın babasının babası. Hı-hı. Şəhərli biçincilər, işarəni dənizdən gözləyin. Özgə vaxt, qala filmləri bu qəbildəndir. Dəyərli xalq şairi Ramiz Rövşəni 76 yaşı münasibəti ilə təbrik edirik. Qəlbindəki sətirlərin heç bitməməsini arzulayırıq. Nə gözəl, heç bitməsin bu sətirlər. Daim Azərbaycan oxucularını, Azərbaycan ədəbiyyat sevərlərini sevindirsin hər zaman. Dəyərli şairimizi təbrik edirik ürəkdən, can sağlığı, uzun ömür arzulayırıq. Bilmirəm, bu görüntülərə nə ad vermək olar? Danışan fotolar mı deyək, danışan musiqi mi deyək? Hər halda burada söz ön plana çəkildi. Təşəkkür edirik əziz heyətimizə, bax bu gözəl tərtibata görə. Minnətdarıq sizə. Mən sənə bir sual vermək istəyirəm. Buyur. Hal-hazırda Bakının ən isti yeri haradır? Bakının ən isti yeri, hər nöqtəsi mənim üçün istidir bu dəqiqə Bakının payız olmağına baxmayaraq. Çox gözəl söylədin. Bəli. Vətənimi, paytaxtımızı çox sevirəm. Amma bir metodik sual səsləndi bu. Əslində, tamaşaçılarımıza da gəlin, şaşkınlıq səsində qoymayaq. Mənə elə gəlir ki, tamaşaçılar artıq o sualın cavabını bildilər. Özləri bildilər. Amma mən Matiyanla Səbinə tanış olanda belə baxdım, Bakının ən isti yeri biraz bir qəribə bir soyuq əllərin, amma isti ürəklərin toplandığı bizim fəvvarələr meydanıdır ki, hər il yeni il qabağı, ilin son günlərindən başlayaraq bütün azərbaycanlılar, eyni zamanda bölgələrimizdən olan insanların axın edib gəldiyi, turistlərin böyük maraqla gəldiyi, mədəniyyətimizlə, incə sənətimizlə, mətbəximizlə tanış olduğu bu soyuq əllər isti ürək xeyriyyə yarmarkasıdır ki, hal-hazırda oradan ən isti görüntüləri sizə təqdim edirik. Valla, görüntülər özə hər şey deyir, sadəcə bizə o qalır, əlavə edək ki, bax, burada gördüyünüz hal-hazırda bütün o bayram təntənələri yaşanmaqdadır. Köşklərdə qonaqlara suvenirlər, şirniyyatlar, ətriyyatlar, oyuncaqlar, yolka bəzəkləri, yenil atributları, isti içkilər və qıdalar təklif olunur. Nuş olsun bizim gözəl, ailəcanlı azərbaycanlılarımız, gələn əziz qonaqlarımız, Azərbaycanımıza kim xoş niyyətdən gəlirsə, xoş gəlir, səfa gətirir və buyursunlar Bakımızın belə deyək, ən isti məkanını.
Teşekkür ederim İnar Hanım. Çok sağ olun. İnar Hanım operada nece gelişler? Çok sağ olun. Aha bir opera salisti kimi kariyerinizde ne yenilikler var? Her ay 2-3 tamaşanı ben oynuyorum ama bizim tiyatromuzda demiyorlar ki sadece 1-2 günler boştu. Boştu ama her gün bizde tamaşadı. Ya balette ya opera ya uşak tamaşası. Hı-hı. Her defa biz çalışırız. Daima meşk eliyerek. Mesela için verilişten sonra geleceğim meşka. 2-3 operanı meşk eliyerek. Premiere olacak. Kod Sapagah bir uşak opera çekmeli tamaşası. Belli çekmeli kişilik. Sonra bu ayın ahırında yeni ile daha yakın olarak Mozart'ın bu marşı üstünde yazılan Figaro'nun toyu. Aa, maralı tamaşa da orada. Bəli, bəli. Figaro'nun toyu. Çok sağ olun İnara Hanım. Teşekkür bəli. Az sonra yine İnara Hanım'dan bir gözəl gəlmək edəcəyik. Elə ilin sonunda bəli. Bütün teatrlarımız sizə gözəl tamaşalar təqdim edir. Düşünürəm ki bu fürsəti dəyərləndirəcəksiniz. Amma elə bayram günlərində tətilə çıxmaq istəyənlər varsa... onları da uğurlu yol arzuluyoruq. Böyle yeri gəlmişkən... Yolumuzu Dubai'dan salaq. Eğer dünyanın en yaxşı ve ilin aeroportu adını kazanan havalimanında bəli, havalimanından keçmək istəyirsiniz. Onda yolunuzu sala bilərsiniz, Rəşad müəllim. Bəli, bəli. Yeni ildən sonra bax, görsənir bax, bu gözəl belə deyək, ərəb ölkələrindən biri. Ama deyirlər ki, en gözəl vaxt Dubai'ye gəzmək üçün. Mart və aprel ayları. Aprelde yok yok. Aprelde çok güzel olur. Dözmək olmaz. Mart, fevral olmaz. Fevralda da çok büyük indirimler olur. Neyse biz qayıdaq esas mövzumuza. Esas mesele sondan ibarətdir ki, Dubai Xalqara Havalimanı ilin aeroportu seçilib. Aha. Bu barədə Aviation Business Awards 2022 müsabiqəsinin nəticələrindən aydın olub. Bildirilir ki, bu ad Dubai Havalimanı tərəfindən nümayiş etdirilən misilsiz biznes nailiyyətlərinə görə verilib. Məlumata görə 2022-ci ilin birinci yarısında 28 milyon sərnişin aeroportun xidmətlərindən istifadə edib. Bu 2021-ci ilin eyni dövrü ilə müqayisədə 3 dəfə çox da əziz tamışaçılar. Havalimanı müştərilərə xidmətlərin keyfiyyətini artırıb. Dubai Havalimanı artıq 8-ci ildir ki bu mükafatı alır. Aviation Business Awards 2007-ci ildən etibarən Aviation Business Middle East jurnalı tərəfindən təşkil olunur artıq və söylədiyimiz kimi artıq 8-ci dəfədir ki Dubai Havalimanı bu mükafata layiq görülür. Mükafatlar 13 kateqori üzrə əziz tamaşaçılar təyin olunur. İlin sonuna doğru yaxınlaşırıq. 22 dekabrdan etibarən ölkəmizə rəsmi olaraq qış gələcək və qışın gəlişi ilə bərabər biz nə etməliyik? Təbii ki, sağlam bədən, immunitetimizin gücləndirilməsi bu vacib məsələdir. Amma dərimizə qulluğu isə unutmuruq. Bilirsiniz ki, fəsillər dəyişdikcə dəridə də dəyişikliklər baş verir. Bütün bu dəyişikliklərin müsbət tərəfi olması üçün biz nə etməliyik? Təbii ki, həkim kosmetoloqların məsləhətlərini yerinə yetirməliyik. Düşünürəm ki, bir çox insanlar üçün, təkcə xanımlar üçün yox, bəylər üçün də maraqlı mövzudur. Ona görə də hər kəs ekrana yaxın olmağa dəvət edirik. Çox doğru dedin. Nəyə işarə edirsiniz? Mən də bu sayətən onu düşünürdüm ki, həm xanımlarım üçün, həm bəylərim üçün. Mən özəlliklə qeyd edirəm. Çünki bildim ki, xanımlar desəm, sən həmən deyəcəksən ki, başa düşmədim. Niyə bəylər kosmetoloqların xidmətlərindən istifadə etməsin? Mən neçə kosmetoloqdan elə müsahibələrində görüb eşitmişəm ki, bəylər də az deyil. Bu çox yaxşıdır. İnsan özünə fikir verirsə, özünə baxırsa, yəni müəyyən işi ola bilər, müəyyən kariyerası ola bilər. Hə? Qulluq hər kəs üçün nəzərdə. Çox doğru. Allah Taala bizə bu canı verirsə əmanət şəklində bunu çox gözəl şəkildə biz qorumalıyıq. Və mütəxəssislərə müraciət etməliyik. Belə mütəxəssislərdən biri də hal-hazırda bizim verilişimizin qonağı həkim kosmetoloq Sevinç xanım Abdullayevadır. Sevinç xanım. Biz yaxınlaşırıq Sevinç xanım. Xoş gördük sizi. Sabahınız xeyir olsun. Proqramımızda. Bu fürsəti biz dəyərləndirəcəyik. Kifayət qədər suallarımız var. Hamıya sabahınız xeyir demək istəyirəm. Həkimcə, təşəkkür edirəm ki, məni bu günləri dəvət etmişsiniz. Və inanıram ki, maraqlı bir söhbətimiz olacaq. Elə istəyərdim, bilirsiniz, nədən başlayaq? Sevinç xanım, ondan başlayaq ki, qışın gəlişi ilə bağlı, bax, bu günlərdə sizə daha çox xanımlar ən çox nə ilə bağlı şikayətlə müraciət edirlər? Yəni, buradan biz o nəticəyə gələcək ki, əsas problem nədə yaranır, hansı amillərdən doğur?
Düz deyirsiniz, qış artıq qışa, qış fəslinə biz addım etdik. Bəli. Və qışın öz özəllikləri də var, yaxşı cəhətləri də və mənfi və müsbət cəhətləri də var. Mən demək istəyirəm öz tərəfimdən, yəni dəriyə qolluq tərəfindən. Və ilk öncə bu fəsildə biz artıq hər bir proseduru edə bilərik yəni özümüzə. Yayda məsələn müəyyən prosedurlara bir qadağan qoyuruq. Ha, mən əksinə bilirdim. Xeyr. Yayda istidir, günəş aktivdir, çox prosedurları biz də yandırırıq, stop deyirik. Fərqli olaraq payız-qış fəslində bu prosedurlar belə deyək də aktiv olaraq istifadə olunur və biz məsləhət tövsiyə edirik bizim pasiyentlara. Həmçinin də ev şəraitində çox bir prosedurlar, çox bir qulluqlar bərpa olunur. İlk öncə mənim yanıma hansı problemlərlə müraciət edirlər? Ləkələrlə. Yəni qış yayda onu qazanan ləkələri biz qışda onları biz müalicə edirik. Bəli. İkinci problem dərinin quruluğu. Dəri daha həssas olur. Çünki hava soyuyur və soyuq havada dəri daha həssaslaşır, dəri daha quru olur. Qırışlar əmələ gəlir. Yəni bunun nəticəsi, bu quruluğun nəticəsi qırışlar əmələ gəlir və bu problemləri biz çalışırıq aradan götürməyə. Xüsusilə quru dərili xanımlar ən çox qış aylarında əziyyət çəkirlər. Baxmayaraq ki, səhər nəmləndirici kremlərdən, axşam da eyni zamanda gecə üçün nəzərdə tutulan nəmləndirici kremlərdən istifadə edirlər, amma gün ərzində yenə də o quruluq baş verir. Bəlkə bunun digər bir səbəbi var, hansı ki doğru qəbul olunmayan su miqdarı və yaxud da ki tərəvəz, lifli qidalar, bunlar da təsir edir dərinin quruluğuna, yoxsa sadəcə xaricdən biz dəriyə yəni nəmlik verməliyik? Təsir hər bir yerdən olur, yəni həm daxili, həm yəni hansı preparatlar istifadə edərik dərin üstünə. Yəni ilk öncə səbəb nədədir ki, dəri quruyur? Çünki qışda hava dediyim kimi soyuq olur və biz soyuqdan istiyə daxil oluruq. O da bir stresdir dəri üçün. Həssas dərilər üçün iki qat artıq. Bəli. Sonra isti otaqlarda bizdə bilirsiniz ki, qışda istilik sistemləri qoşulur və istilik sistemləri qoşulanda belə otaqların temperaturu daha quruq olur. Rütubət azalır, olur, bəli. Bəli. Və mütləq tez-tez otaqların havasını dəyişmək lazımdır. Və yaxud belə deyək də adi köhnə usul hər bir istilik sistemi yanına bir fincan su qoyun. Yəni də evlərdə var idi. Bəli, bəli, bəli. Qabaqlar bizdə var idi. O nənələrimiz istifadə edirdi, analarımız, amma biz müasirləşmişik, biz onu unutmuşuq. Müasirləşirik və indi xüsusi belə sistem onun üçün, yəni satılır, yəni bəli, havanı nəmləndirmək üçün artıq yoxdur, imkan yoxdur onları tapmağa. Adi nənə-baba metodunu istifadə edə bilərsiniz. Bəzən səhər yuxudan oyananda insan burnunda quruluq hiss edir. Bəli, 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 çox doğru. Elə dədə-baba metodu demişkən, Sevinç xanım, bir də görürsünüz, olur da söhbətlər əsasında, dostlar və yaxud necə, soruşurlar dəri ilə bağlı, qulluq, ya necə. Mən ilk olaraq deyirəm ki, axşamdan bunu başlamaq lazımdır. Mən düşünürəm ki, elə axşam elə daha üzrlü sayın yatmamışdan öncə elə yatağa girəndə də təmiz dəri ilə, üzün təmiz olması. Çünki gün ərzində ora qaç, bura qaç, həyatın bütün o belə deyək keşməkeşləri üzdə özünü ən bariz göstərə bilir. Ona görə təmiz dəri ilə belə deyək günü bitirmək lazımdır ki, səhər duranda da bax bu özünü çox gözəl şəkildə göstərsin. Adi yağlardan da istifadə oluna bilər, yox? Bilirsiniz, siz düz məqamat, bəylər həm xanımlar eynidir, yəni alqoritm, yəni artıq bu rutina, rutin kimi biz qəbul eləməliyik, səhər axşam dərini silməliyik, təmizləməliyik və mütləq ondan sonra nəmləndirici və qidalandırıcı kremlər istifadə etməliyik. Həm səhər, həm axşam. Çoxu xanımlar çox vaxt unudur makiyajla yatağa gedirlər və o da böyük bir səhvdir. Sadəcə biraz tənbəllik edirlər. Deyə unudurlar. Və böyük bir səhvdir. Çünki dəri o zaman nəfəs almır. Dəridə bütün bu makiyajın belə ziyanlı faktorları, artıq toksinə çevrilən faktorları dəriyə çox ziyan edir. Və bir məqama da toxunmaq istəyərdim. Qışda nəmləndirici kremləri biraz asta olun. Yəni biz sevirik yüngül faktoralı kremlər, yəni gelə oxşayan kremləri çoxu xanımlar. Yəni belə deyək, qatı kremləri sevmirlər, amma qışda artıq biz qidalandırıcı kremləri istifadə eləməli. Çünki nəmləndirici kremlər soyuq havada artıq əksinə ziyan verə bilər. Yəni o kremlər üzün nəmliyini azalda bilər.
Və ona görə qışda mütləq siz qidalandırıcı kremləri istifadə etməlisiniz. Əsas da quru dərili xanımlar və yaxud bəylər. Və bir məqamada toxunum. Şükür Allah'a Azərbaycan çox özünün belə qış istirahat zonalarından artıq zaman çox populyar olubdur. Qış, və tanınmışıq, artıq tanınmışıq bəli. Dünyada da. Azərbaycanın yetənici inkişaf eləyib dağıt bəli, turizmi, bəli. Qış turizmi. Bəli. Bəli, bəli. Və biz Azərbaycanlar da təbii ki o zonalara gedirik, istirahat edirik və hər zaman unuduruq ki biz qarlı yerdəyik, dağlı yerdəyik və gündən qorucu krem istifadə etmirik. Bir söz deyim ki, orada hətta qışda da qışda gün gündən qorucu deyilir. Bəli, çox aktivdir. Dağlıq yerdə, qışda, hətta qışda günəş çox aktivdir və indi inşallah kim gedir o zonalara mütləq yağlı krem və gündən qorucu krem istifadə etsin. Çünki mən özüm də öz praktikamda görürəm, artıq bayramdan sonra kim orada istirahat edir, gəlirlər üzdə problemlər yaranır. Təzə bir qırış əmələ gəlir, ləkələr əmələ gəlir. Yəni qış fəslində təsəvvürlü ləkələr əmələ gəlir. Sevinç xanım, bir də Səbinə, məsələn, idmanda, idman zalında bir belə deyək, idman məşqimizlə də söhbət əsnasında bu mövzuya toxunuruq. Qidalanma. Biraz əvvəl sən toxundun bu mövzuya. Hansı qidaları daha çox önənirsiniz ki, dəridə özünü göstərsin? Mən bildiyim qədərlə yer kökü şirəsi bunun üçün əvəzsizdir. Yəni dərini daha da elastik edir. Əlaxsus idmançılar üçün bilirsiniz, dəridə müəyyən reliflər, daha doğrusu insan bədəndə reliflər əmələ gələndə dəridə çatlar ola bilər. Bunun çox gözəl qarşısını alır. Başqa nələri siz tövsiyə edərdiniz? Düz dediniz, vitamin A tərkiblidir çünki bu tərəvəz. Bəli. Mən sadəcə o qidalanma üçün nəzərdə tuturam. Bəli, bəli, qida kimi vitamin A zənginlidir və belə bir meyvə, bu meyvə bizə məhsus olmayan bizim regiona avokado. Çox omega 3 yağlı turşularının bəli, çox zəngindir və çox... Bəli, və çox faydalıdır, çox xeyirlidir bizim dərimiz üçün. İlk öncə dərinin qurumağını, qabağını alır. Və istifadə etməlisiniz. Qidalanır. Bəli, bəli, qidalanır. Salatlarla bəli müəyyən bir reseptləri istifadə edirsiniz. Sevinç xanım, onu yeyəndən sonra qabığının o içi tərəfini üzümüzə sürtə bilərik. Qabığını niyə elə özünü sürtün? Hə, yox, qabığın içərisində o qalır yəni. Bəli, bəli, hər şey, yəni heç bir şey atılmasın. Yəni. Onlar niyə yox? Yəni avokadonun çox böyük bir maskalar var, böyük reseptlər var, çox reseptlər var avokado tərkibli. Amma mənim üçün daha faydalıdır avokadonu gündə səhər avokado və yumurta. Orada zülallarla zəngindir. Bəli, çox faydalıdır bizim dərimiz üçün. Su rejimini də unutmayın. Ağı yumurtanın ağı. Bəli, bəli. Sarısı biraz bəzi problemlər olan xanımlara. Artıq məsləhət görürüm. Bəli, gündə. İkidən gündə. Artıq olmaz. Bəli, bəli. Siz idmandan danışıq açdınız. Sırf idmanla məşğul olan xanımlar, bəylər üçün çox faydalıdır. Bəli. Su rejimi. Su rejimini də mütləq unutmayın. Artıq zaman biz kofeyə çox meyilli olmuşuq çaya, amma daha çalışın, daha çox su istifadə edin, təmiz, adi su və nə barədə mineral, yəni şirin mineral suları, yəni koladır, filandır, qəti qadağandır. Çoxu xanımlar da selülitdən çox şikayətlənirlər. Bilin ki, selülit ilk öncə düzgün qidadır. Düzgün qidanı siz qidanı normaya saldınız, selülitin artıq 80% itəcək. Elə bir əlavəmi deyim, əziz xanımlar, əziz tamaşaçılarımız su demişkən, sulu yeməklərimizə də üstünlük verək. Əlaxsus bu kolagen özündə birləşdirən bu maddə çox faydalıdır həm bəylərim üçün, həm xanımlarım üçün. Bu da bizim rasionumuzda var. Qış zəhərlərini xaşdan bəzən. Hə, bu çox xeyirlidir. Əlaxsus sümüklərin kalsidir, həm də kolagen içərilir. Həm də müəyyən bizim o sulu yeməklərimiz var ki, mütləq o sümük suyu orada özünü göstərməlidir. Həm də dadlı olur da açığı deyək sizə. Sulu yeməkdə sümük qaynatmaq həm çox dadlı olur, təbii həm də kolagen. Çox xeyirdir. Bəli. Biz də hərdən təcrübələnib niyə bizim nənələr gec qocalırdı? Çünki bizim nənələr bəli. Düzgün qidalanırdı. Artıq biz belə öz belə deyək də mətbəximizə az müraciət edirik, daha sevirik ayrı mətbəxləri istifadə etməyi, amma özümüzün mətbəxində çox gözəl çox doğru dediniz. Sevinç xanım. Əslində mən Türk televiziyalarında eşitdim bu mövzunu. Ona görə biraz ön plana çəkdim. Orada mütəxəssisdən soruşurlar, yəni kosmetoloq da vardı orada, yəni bir bilim adamı da vardı. O söylədi ki, bizdə, Türkiyədə onlar deyirlər ki, biz daha çox səhv edirik, tikə ətlərə üstünlük veririk. Yəni onun söylədiklərini deyirəm sizə.
Ama dedi, hatta adını da çekti de Azerbaycan'da dedi bu çok güzeldi. Hem oran etleri daha keyifli, daha lezzetli. Hem de ki onlar da rasyonlarında kemik, yani sümükten istifade edirlər. Bu da her bir hanım için, her bir bey için ister gözellik namin olsun, ister sağlamlık namin olsun çok xeyirlidir. Elhaxsus söylediğiniz gibi kış aylarında. Kış aylarında, bəli. İstərdim bir balaca Sevinç xanım ev şəraitini hazırlanan maskalara toxunaq. Çünkü bunlar da önəmlidir. Mən belə asan reseptler deyəcəm ki, xanımlar tez bilirəm ki, çox xanımların vaxtı yoxdur. Bizim de vaxtımız azdır. Bəli. Və hal-hazırda kış sezonudur və peelinglara biz üstünlük veririk. Yəni peeling nədir? Dərinin təmizlənməsi və təzələnməsi. Düzdür. Buyurun, gəlin bizim kabinetdə edin bu proseduraları, amma ev şəraitində də onlar yüngül bir resept deyim. Aspirin tabletkası, 4 aspirin tabletkası, amma çalışın keyfiyyətli aspirin olsun. Bəli, 4 dənə 4 və yaxud 5 tablet qanı əzirsiz və əlavə edirsiz qazlı suyu öncədən qırağa qoyub, biraz qazını buraxıb, bəli, qazını çıxardıb. Bir xörək qaşığı su əlavə edirsiz, onu həll edərək üzə masaj hərəkətlərinin yeridirsiz. Bu dəriyə nə qazandıracaq? Deməli, aspirin tərkibində asil salisil turşusu var. Yani ev şəraitində bilirsiniz ki, peelingların tərkibində turşular var. Ev şəraitində siz özünüzə gözə... peelingdir. Bəli, bəli, peeling. Peeling yani bu turşu artıq o hücrələrə daxil olaraq epidermisə. Ölü hücrələri. Bəli, onları təmizləyərək və uyandı sanki dəri uşaq dərisinə oxşuyur. Bəli. Amma çox da eləmək lazım deyil. Onu da bilirsiniz. Məsamələrə çox ziyanı ola bilər dəridə olan. Deyirəm, onu da deyirəm. Yani yağlı dəridirsə həftədə bir dəfə. Həftədə bir dəfə. Həftədə bir dəfə, bəli. Quru dəridirsə ayda bir dəfə cəmi. Və quru dəri üçün sonradan mən belə bir gözəl bir resept verim. Yəni 2 kapsul vitamin Y aptekdə satılır, rahat ala bilərsiniz. Və 1 çay qaşığı glitserin adi. Onu qarışdırırsınız və quru dərinin üstünə yeridirsiniz. Daha yaxşı olardı ki 5-6 saat qalsın. Məsələn, əgər xanımlar evdədir, səhər eləsinlər və vurub evdə iş görsünlər və yaxud axşam gələndə işdən sonra axşama qədər, amma yatandan qabaq mütləq yuyun. Çox gözəl məsləhətlər paylaşdınız bugün bizimlə. Sevinç xanım, inanırıq ki, bizi izləyən tamaşaçılara faydalı oldu məsləhətləriniz. Sevinç xanım da belə məsləhətlər çoxdur. Adi ev şəraitində istər bəylər olsun, istər xanımlar olsun, anidən belə deyək ki, özlərinə fikir vermək üçün belə bir məsləhətləri çoxdur. İnşallah gələn proqramlarımızda bunları yenə dilə gətirərik. Mən söhbətimizin sonunda xatırladım ki, bu dəqiqələrdəki qonağımız həkim, kosmetoloq Sevinç xanım Abdullayevədir. Sevinç xanım, minnətdarıq sizə. Təşəkkür edirik. Qısa fasilədən sonra səhər çağı davam edəcək. Bizimlə qalın. Afişanı izlədik, səhər çağı isə davam edir. Əziz tamaşaçılarımız, artıq ikinci saatimizin də sonuna yaxınlaşırıq yavaş-yavaş, amma bol məlumat və informasiyalarımız var ki, sizinlə də bunları paylaşmaq istəyirik. Bilirsiniz ki, Türk filmlərinə hər zaman Azərbaycanda böyük maraq olub, yeri gəlmişkən elə hal-hazırda çatdıracağımız xəbərlər də bununla bağlıdır. Bəli, afişada teatrlarda, yəni bizim mədəniyyət ocaqlarında baş verən teatrlar ilk olaraq ön plana çəkilir, konsert salonları. Elə teatrlarımızdan keçək filmlərə söylədiyin kimi, özdə türk filmlərinə, hansı ki Azərbaycanda hər zaman sevilib, həm nəğmələri ilə, həm aktyor oyunu ilə, həm bir sıra başqa gözəllikləri ilə. Belə ki, paytaxtda dekabrın 17-dən 21-nə dək türk filmləri həftəsi, əziz tamaşaçılar, keçiriləcək. Bu barədə bizim əməkdaşımız yollanıb Yunus Əmrə İnstitutuna. Bax, Yunus Əmrə İnstitutunun rəsmisi bizə bu barədə tam müfəssəl məlumat verəcək. Bəli, İnstitutun müdürü Səlçuk Qaraqılıçdan ən son məlumatları öyrənəcək ki, hansı filmlər gəlir? Bağlantımız, bəli, hazırdır mı bağlantımız? İşdirsinizsə bizi. Görə bilərik mi bizim əməkdaşımızı? Sabahınız xeyir olsun. Hər kəs sabahınız xeyir olsun, buyurun. Hər vaxtınız xeyir olsun. Bəli, bu dəfə biz sizi Yunus Əmrə İnstitutundan salamlayırıq. Belə ki, Bakıda Türk filmləri həftəsi keçiriləcək və Türk filmləri nümayiş olunacaq. Elə həmin bu həftə ilə bağlı biz Yunus Əmrə İnstitutunun müdürü Səlcuq müəllimdən məlumat alacağıq. Salam Səlcuq müəllim. İstəyərdik ki, həmin bu Türk filmləri həftəsi ilə bağlı bizə məlumat verəsiniz ki, hansı filmlər nümayiş olunacaq və nə zamandan keçirilməsi düşünülür. Hoş geldiniz öncelikle. Türk Filmleri Haftası bu haftanın sonunda 17 Dekabr'da gala gecemiz yapılacak.
Kültür Bakanlığımız ve Azerbaycan Medeniyet Nazırlığı ile Yunus Emre Enstitüsü'nün ortaklaşa yaptığı bir program. 17 Dekabr'da Türkiye'nin büyük yönetmenlerinden Semih Kaplanoğlu'nun katıldığı ve onun Bağlılık Hasan isimli son dönemde Avrupa'da bir takım ülkelerde ödül alan filmi gösterimi olacak. Onun dışında da aynı gün Türkiye'den katılan yaklaşık 7-8 yönetmen ve oyuncular o gala gecesinde olacak ve o gün Azerbaycan sinema sektörünün büyük isimleri o galaya katılmış olacak. Ertesi günlerdeki bütün filmlerimiz, bunların içerisinde çocuk, uşak filmlerimiz de var, yetişkin filmlerimiz de var. Ücretsiz olarak herkese açık bir biçimde ilan ettik. Orada 7. Koğuş'taki Mucize filmi, Bağlılık Hasan, İyi Ki Varsın gibi pek çok film ücretsiz olarak seyredilecek. Aynı zamanda da birinci gün 19 Dekabr'da Türkiye'den gelen bu büyük yönetmenlerimizi İnce Sanat Üniversitesi'nin öğrencileriyle buluşturacağız ve onlara bir nevi bir ders niteliği tarzında sinema nasıl çekilir, nasıl yapılır, önemi nedir? Bu yönetmenlerimiz onlara anlatacak. Oyuncularımızdan İpek Tuzcuoğlu ile Umut Karadağ ise Bakü Devlet Üniversitesi öğrencileriyle buluşarak bir söyleşi yapacaklar. Onların sevdiği oyuncular olduğu için. Bütün bunların dışında da bu Türkiye'den gelen yönetmenler aynı zamanda Azerbaycanlı yönetmen ve senaristlerle bir araya gelerek sektör buluşması yapacağız. Yani Türk sinemacılarla Azerbaycanlı sinemacılar bir araya gelerek karşılıklı bir program nasıl yapılır, bir ortak film nasıl yapılır ya da her iki ülkenin dinamikleri, birikimleri birbirlerine nasıl aktarılır, onun bir nevi toplantısı yapılacak. Dolayısıyla bu Bakü Türk Filmleri Haftası hem bir film gösterimi hem de sektörün temsilcilerini bir araya getiren bir organizasyon olacak. Aydındır. Məlumatlar üçün teşekkür ederiz Səlcuq müəllim. Çok sağ olun. Bəli, xatırladaq ki, biz Yunus Emre İnstitutundayıq ve müsahibim Səlcuq müəllimdən Türk Filmleri Həftəsi ilə bağlı məlumatlar elde etdik. Ümidvarıq ki, bu məlumatlar bizi izleyen tamaşaçılar üçün de maraqlıdır. Həmçinin bunu da qeyd etmək istəyərdim ki, həftə sonu geçiriləcək bu Türk Filmler Həftəsi ilə bağlı gəlib izləyə bilərsiniz. İndi isə söz sizdədir. Biz isə hər ikinizə təşəkkür edirik ətraflı məlumat üçün və proqramımızı davam etdiririk. 15 dekabr tarixini yaşayırıq. Azərbaycan Rəngkarlıq Məktəbi deyəndə yada düşən isimlərdən biri də görkəmli rəssamı Səttar Bəhluzadədir. Onun o ən belə deyək də yaşının ən oğlan çağında, ən belə çətin dövrlərində də əlindən fırça yerə düşməmişdi. Ələxsus Abşeron görüntüləri Səhdər Bəhluzadənin ən gözəl əsərlərindən biridir. Zəfəran tarlaları. Bəli, bəli. Bugün o xatırlanır, çünki bugün doğum günüdür Səhdər müəllimin. Elə bu barədə istəyirik sizə ətraflı məlumat verək. Onun haqqında bir daha əziz tamaşaçılarımızın nəzərinizə çatdıraq. Söylədiyimiz kimi Azərbaycan təsviri incəsənət tarixində doğma təbiətin gözəlliklərini tərənnüm edən ən gözəl sənətkarlar sırasında onun özünə məxsus yeri var. Söylədiyimiz kimi söhbət Səttar Bəhluzadədən gedir. Unudulmaz rəssamımızdan, xalq rəssamından gedir söhbət. Yüksək hiss və duyğu. Bu iki gözəl nemət olmasa, əsl sənətkar olmaq mümkün deyil, deyən Səttar Bəhluzadə ömür boyu bugün bax, bu boyalarla hər zaman çalışmışdır. Tablolarındakı rənglərin yaratdığı yüksək kolorit həyatdakı sevinç anlarına bənziyir. Səttar Bəhluzadə təbiətə sənətin gözü ilə baxırdı hər zaman. Rəssamın kətan üzərində köçürdüyü təbiət təsvirlərində bəzən sevinç içərisində lirik bir kədər, kədər içərisində isə təbiətin öz gözəlliyinə zühur edən həyat eşqi hər zaman qaynayırdı. O, milyonlarla insanın qəlbinə fırçası ilə adını yazmağı bacardı. Azərbaycan rəssamlığına əsl poetik ruh gətirən Səttar Bəhluzadənin öz tablolarına aşıladığı lirika Ölməz Füzulinin fəlsəfi poeziyasından, muğamlarımızın ruhundan və doğma vətənə sonsuz məhəbbətindən qaynaqlanırdı. Vətən torpağından ilham alan Səttar Bəhluzadənin sehirli fırçası, təsirli, ecazkar və solmaz boyaları qarış-qarış gəzdiyi doğma Azərbaycan təbiətini sanki yenidən kəşf edirdi. Əzəmətli dağlar, güllü çiçəkli meşələr, meyvə bağları, bərəkətli tarlalar, baharın gözəlliyi, payızın qızılı rəngləri ilə onun təbiət motivləri ilə
olduqca rəngarəngdir. Mən rəssamam. Fikrimi, düşüncəmi yazmaqdan daha çox fırça işlətməyi sevirəm. Bütün yaradıcılığımı səni, doğma diyarı tərənnümə həsr etmişəm. Bundan sonra 100 ömrüm olsa da yenə səni vəsf edərəm, deyən Əziz Fırça ustasını 112-ci doğum günündə dərin hörmətlə yad edirik. Ruhu şad olsun. Mən Azərbaycanın çox yerlərini gəlmişəm. Quba, Qusar, Lənkəran, Naxçıvan, Qarabağ, Şamaxı. Bunların hərəsinin özünə görə həmin özünə görə gözəlliyi var. Hər kəsən öz gözəlliyi var. Ondan başqa mənə də gəlir ki, hər Azərbaycanın bu yerlərinin hərəsinin özünə görə obrazları var. Misal üçün, Quba mənzərəsi, əzəmətli dağlar, meyvə bağları, əsrarəngiz qurtlar, dumanlar. Muğan isə düzənlik, uçsuz, qızaqsız üfüqlər. Naxçıvan isə bambaşqa mənzərəsi var. Nə gözəl, bax, bu gözəl musiqi ilə vaqif. O mənzərələr. Musiqisi ilə, bax, bu görüntüləri ekrana gətirmək iki qat gözəllik bəxş edir insana. Bir daha ruhu şad olsun və dərin hörmət, ehtiramla anırıq bu gözəl sənətkarımızı, hətta dəyərli sənətkarlarımızı deyək. Bəli, dəyərli sənətkarlarımız, ədiblərimiz demişkən, Əhməd Cavadın 130 illiyi Türkiyənin Antalya şəhərində qeyd edilir. Bax, növbəti xəbərimiz elə bu barədə də tamaşaçılar. Türkiyənin Antalya şəhərində Azərbaycanın və Türk dünyasının görkəmli şairi, Azərbaycanın dövlət himninin sözlərinin müəllifi Əhməd Cavadın anadan olmasının 130 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbir iki qardaş ölkənin dövlət himlərinin səsləndirməsi ilə başlayıb. Onun əsərlərinin təkcə Azərbaycanda deyil, Türk dünyasında da çox sevildiyi, Çırpınırdın Qara Dəniz şeirinin Türkiyədə ən çox Yol ver Türkün bayrağına adı ilə məşhur olduğu nəzərə çatdırılıb. Bəli, tamaşaçılarımız, bu şeirə dahi bəstəkarımız Üzeyir Hacıbəylinin bəstələdiyi musiqi Türkiyə Cumhuriyyətinin quruçusu Mustafa Kemal Atatürk'ün çox sevdiyi bir əsərdir. İlk dəfə dinləyərkən gözlərinin yaşardığı vurğulanıb. Sonra şairin ömür yoluna həsr olunmuş sənədli film nümayiş olunub tədbirdə. Daha sonra tədbir iştirakçılarına xatirə hədiyyələri və təşəkkürnamələr təqdim olunub. Şairin dilindən, çox doğru, ürəyindən, bəli, gələn kəlimələr, bəli, biraz mahnıya, nəğməyə çevrildi və bütün Türk dünyasında uzun illərdə sevilir və bu ömür boyu da belə davam edəcək. Səbir Həsən bayaq oxuyanda onu orada qeyd olunmuşdu. Bizim himnimizin sözlərini yazan Əhməd Cavad. Amma bu mahnı da söylədiyin kimi bütün Türk dünyasının sanki himninə çevrilir. Və bu gözəl nəğmə hələ Türk bayrağı, Azərbaycan bayrağı, Turan eli var olduqca hər zaman səslənəcək. Bəli, dünyamız var olduqca hər zaman səslənəcək. Və dünyamız demişkən, Gündoğan ölkəyi bir nəzər salaq, orada bir maraqlı hadisə baş verib. Yaponiyaya yollanırıq. Belə ki, Yaponiyada 2022-ci ilin rəmzi olan heroqliflər marağa səbəb olub. Baxaq bu heroqliflərə. Baxaq sonra. Görək nə şəkildədir, hansı gözəllikdədir. Belə ki, Yaponiyada ənənəvi olaraq başa çatmaqda olan ilin simvolu seçilib. Bu münasibətlə təntənəli mərasim Kyoto-dakı Buddhist təmiz su məbədində keçirilib.
geride koyduğumuz kimin 22. yılın remzi kimi Kusa. Yani mübarize, muharebe hieroglifi təyin olunub çox. Bence necədir bu? Yerine düşüb ya yox bilmirəm ama herhalde reallığı əks etdirməyə çalışıb Yaponlar. Simvol 130-150 cm ölçülü düyü kağızı üzərində məbədin abbatı rahib Seyhan Mori tərəfindən çəkilib. Təşkilatçıların sözlərinə görə koronavirusa qarşı davam edən mübarizəyə, Ukraynadakı münaqişəyə, habelə Yapon idmançılarının Pekin qış olimpiya oyunlarında uğurlu çıxışına görə belə bir seçim edilib. Yaponiyada ilin simvolunun müəyyən edilməsi 1995-ci ildən həyata keçirilir. Xatırladaq ki, 2021-ci ilin simvolu Tokyo Yay Olimpiya və Paralimpiya oyunlarında Yapon idmançılarının qazandıqları çoxlu sayda qızıl medalları işarə kimi kin, yəni qızıl pul mənasına gəlir. Bəli, Yapon rahib 2020-ci ildə isə sıxlıq, darlıq mənasını verən Mitsu simvolu üzərində dayanmışdı. 2020-ci il bəllidir. Elə ona görə də məhz bu simvolu seçiblər. Belə ki, Yaponiyada koronavirus pandemiyasına qarşı mübarizə zamanı 3 Mitsu ifadəsi çox işlənib. Seçim koronavirus pandemiyası üçün 3 tövsiyə insanların sıx toplaşdıqları yerlərdən, dar məkanlardan və insanlar arasında sıx görüşmələrdən çəkinmə ilə əlaqələndirilib. Salam olsun bizim Təbrizimizə. Bəli, salamlayırıq buradan doğma bacı və qardaşlarımızı və günün tarixinə nəzər salırıq. Çox yaraşır. Çox elə yaraşır. Bu buxara papaq da sənə çox yaraşır. Ümumiyyətlə bütün bəli, Azərbaycan xanımlarına və Azərbaycan bəylərinə milli geyimlərimiz, milli baş örtülərimiz, milli papaqlarımız yaraşır. Bu barədə elimizdə, obamızda bayram olsun. Bayram əhval ruhiyyəsində olaq biz də böyük şövqlə, böyük sevgi ilə bu geyimləri üzərimizdə daşıyırıq və qürur duyuruq. Yeri gəlmişkən 15 dekabr tarixi, az sonra danışacaq. 15 dekabr tarixi beynəlxalq çay günüdür. Bu öz yerində, amma qeyd edək ki, Azərbaycan mədəniyyəti, incə sənəti o qədər dərin, o qədər zəngindir ki, bu zənginliyə baş vuracaq. Hər bölgəmizin özünə məxsus mətbəx ənənələri, çay süfrəsi ənənələri var ki, bugün səhər çağında bütün bu məqamlara toxunacaq, siz də izləyəcəksiniz. Ən xüsus mən bu yaxınlarda elə həftə sonunu Lənkəranda keçirdim. Bəli, sən demişdin ki, Lənkəran çayını qurtarıb aldın yenisini. Aldım, özdə 2 sort aldım. Onları yəni qarışdırıb istifadə edirsiniz. Yox, dedi qarışdırma olmaz. Soruşdum mən, orada satıcı çox informasiyalı biri idi. Dedi, yox, bunu qarışdırmaq olmaz. Hətta bir çayı sadə və sadəcə dəmləyirsiniz, digər çaylara qatqılar qatmaq olar, kəkatı qatmaq olar. Xəqiqətmaqlar və s. və ilaxır mən də ikisindən də götürdüm. Bizim studiyamızdan da çay ətri gəlir. Studiyamızdan bir az sonra yiyir. Studiyamızdan danışma. Az sonra Təbriz süfrəsini eləyir. Hayır, heç sormuş. Niyə tələsdi? İntizarda qoymayaq. Tamaşaçılarımız görür. Təbriz süfrəsi, Təbriz neymətləri, Azərbaycanımızın ayrılmaz parçası olan Təbriz mətbəxinə süfrəsinə, mövzusuna toxunacaq. İndi isə gəlin dekabrın 15-i beynəlxalq çay gününün tarixinə bir nəzər salaq. Belə ki, hər il dekabrın 15-ində biz bugünü qeyd edirik və ümumilikdə bütün dünyada bugün qeyd olunur. Yeryüzündə ən qədim və ən faydalı içkilərdən birinin bayramıdır. Çay bayramıdır. Beynəlxalq çay günü yeni bayramdır. Çay gününün qeyd etmək əlbəttə ki, uzun illər müzakirə mövzusu olsa da 2004-cü ildə Hindistanın Mumbai şəhərində və 2005-ci ildə Braziliyanın Porto Alegre şəhərində keçirilən ümumdünya ictimai forumlarından sonra reallaşdırmaq mümkün olur. Bəli, əziz tamaşaçılar, çayın vətəni Çin hesab edilir. Çayla bağlı ilk xatirələrə təxminən 5 min il əvvəl Çin əlyazmalarında rast gəlinir. Çay Azərbaycana isə ilk dəfə 1912-ci ildə Lənkəran bölgəsinə gətirilir. İlk çay
zavodu da Lənkəranda tikilib. Bizim Instagram səhifəmiz bugün qədim içkinin həvəskarları dəmlənmiş çaya dəvət edir. Zəncəfilli, portakallı və müxtəlif ədviyyatlarla zəngil olan çay. Baxal, hazırda siz ekranlarda bu gözəl çay yapaqlarını görürsünüz. Bəzi xalqlar isə çayı südlə içirlər. Mən də südlə çay içməyi sevirəm. Biraz bizim Gürcüstan tərəfdə çayla süd içməyi çox xoşlayır. Məsələn, indi kimin ağız dadına nə uyğundur? Buzdan içənlər də var, Səbinə. Sən gülürsən, amma doğrudan buzdan içənlər də var. Duzdan içənlər də var. Bu da bu soyuq. Soyuq çay adlanır. Niyə? Yəni, bunu çox normal qəbul edirəm. Soyuq çay mən də Tamaşada deyirik. Qazı yandırmamaq üçün təzə adət tapıblar, soyuq çay. Əşi, çay istəyicilər də, çay istəyicilər. Nəsə, soyuq çay heç mənim, belə deyək, ağlıma sığışmır. Hər halda çay, çay, kimin ağrıyır canı, bol çay içsin, mərcanı. Gətir çay. Bəli, əziz tamaşaçılar. Az sonra gətirəcəyik, tələsmə. Aha. Biz əvvəl, axı biz dedik ya, çayı südlə də içənlər var. Nuş olsun, nuş olsun hər kəsə. Əsas odur ki, içdiyimiz hər hansısa bir içki bizə faydalı olsun. Çox doğru deyirsən. Ziyanını görməyək. Əslində, bu çayın biz biraz əvvəl tarixına vardıq, 5000 il. Təbii ki, bu 5000 il bu təkamül prosesi gedibsə, müxtəlif ədviyyatlar, müxtəlif qidalarla, belə deyək, müxtəlif içkilərlə qarışa da bilər çay. Amma ən əsası odur ki, bizim öz gözəl çayımız, doğma çayımız, Lənkəran çayımız, necə deyərlər, süfrələrimizin bəzəyi də özdə, Səbinə, sizə söyləyim, əziz tamaşaçılar da söyləyim sizə ki, bizim Azərbaycan çayını xaricdə çox sevirlər, çox bəyənirlər. Gedəndə özləri ilə aparırlar. Bəli, biz gedəndə də hədiyə olaraq aparırıq. Özdə, misal, çox gözəl qablaşdırmalar var bizim şirkətlərimiz həyata keçirir. Çox sevinirlər oradakı dostlarımız. Orada da gözəl bir missiya var Azərbaycan tarixini abidələrimizə tanışmaq. Bu başqa bir mövzu. İnşallah növbəti efirlərimizdə mütləq bu barədə danışarıq. İndi isə
Davam edeyim. Şiirlə davam edeyim. De şair, de gelsin. Bəli. Şairi tərpətmişsəni, dalı gəlir. Buyur, buyur, buyur. Halal... Mövzu elə mövzudur ki, burada tərpənməmək mümkün deyil. Eynən. Daxildən gəlir, ürəkdən gəlir. Eynən. Deyir, halal südündəndir bədəndə qanım, amalım, əfkarım, biliyim, canım. Şanlı vətənimsən, Azərbaycanım. Behiştim, gövzeyi, rizvanım, Təbriz. Bülbül tək sevmişəm qönçə çağını, almalı, heyvalı, baxca bağını. Gəlmişəm öpməyə gül yanağını. Ey əziz sevgilim, məkanım Təbriz. Hal-hazırda Təbrizin o gözəl görüntülərini görürük. Biraz əvvəl o Şah gölüydü. Onun məkanı axşamlar çox qələbəli olur. İnsanlar yığılır ora. Hamısı da Azərbaycan türkçəsində danışır. Keçəndə də eşidirsən səsləri. Yeri gəlmişkən Təbrizdə çox gözəl bir çay evində qonaq oldu. Əvvəlində də bizim indi çay evlərində var o. Böyük bir çaydan idi. Onun qarşısında bir şəkil də çəkdirdik. Bu da Təbrizin qədim yerlərindən biridir. Və o qədimliyə, o zənginliyə, o mətbəx ənənələrinə qayıtmaq istəyirik. Hansı ki, studiyamıza dəvət etdiyimiz qonağımızla Təbriz çay süfrəsi ənənələrindən danışacağıq. Bu mədəniyyətin bugün də inkişaf etməsi, bugün də gündəmdə olması vacibdir. Studiyamızın qonağı isə texnoloq Aygül Əskərovadır. Milli Kulinariya Mərkəzinin aparıcı texnoloqu Əskərova Aygül bizim qonağımızdır. Aygül xanım, xoş gördük sizi. Təbrik edirik bu çay günü münasibəti ilə. Sağ olun, çox sağ olun. Sizi can sağlığı arz olun və sizi gözəl bir çay süfrəsinə dəvət edirik. Çox sağ olun. Bu Təbriz çay süfrəsidir. Burada gördüyümüz bütün təamlar Təbriz mətbəxinin zənginliyini göstərir. Yəqin ki, bu süfrə artıq sizin üçün nəsə deyir, hə? Təbrizdə də eyni bizim kimi demək olar ki, çay qədim ənənəvi içki sayılır. Yəni, demək olar ki, onların mədəniyyəti, həyatı ilə, çay içmə mədəniyyəti elə qaynayıb qarışıb ki, elə bir sanki min illər əvvəlcədən burada çay olub və içilib. Çay bütün mərasimlərdə, demək olar ki, şadlıq mərasimlərində, yas mərasimlərdə, milli bayramlarda, rəsmi bayramlarda, dini bayramlarda təqdim olunur. Çay əsasən Təbrizdə də, Təbrizlilər də, cənubi həmvətənlərimiz də bizim kimi qara çaydan istifadə edirlər və qara çay... Mən istədim, deyim ki, biz tez-tez üzr istəyirəm Aygül xanım, tez-tez ifadə edirik Təbriz, Təbrik. Təbriz vallahi bizim kimi, çox onların evlərində dəfələrlə qonaq olmuşam. Eynən bizim kimi Səbinə, çox gözəl, çox sadə şəkildə, qonaqpərvər şəkildə çay... Hər şeyimiz eynidir, sadəcə... Biraz şirniyyatlarında açığı çeşidlərdə onlarda boldu. Bizim, mən sizə açığı deyim, bizim o Şimal Azərbaycanın o təamları, yeməkləri özləri də qəza deyirlər. Qəzaları çox gözəldir, bətər gözəldir deyir bizim Təbrizli qardaşlarımız. Amma onların şirniyyatı çox çeşididir, özə tərəvəzlərdən çox gözəl şirniyyatlar hazırlayırlar. Buyurun, davam edeyim, bax, buradakı gözəllikləri çox xayiş edəm. Rahatlığımı görürük, lokum var. Sonra nabat mən toxunmaq istəyirəm. Təbriz qurabiyyəsi var. Təbriz qurabiyyəsi var, xurma var. Təbii ki, bunlar hamısı çayın yanında gələn qonaqlara təqdim olunur. Və çay əsasən dişləmə və qəndi pıxlı deyirlər. İki formada istehlak olunmasına görə iki formada istehlak olunur. Qəndi pıxlı, yəni qənd çayın yanında verilir. Dişləmə isə çayı, yəni içməmiz İçməmişdən, ilk qurtumu almamışdan əvvəl qənd, kəllə qənd çaya batılır. Bizdə bu adət elə, bizdə də var. Bizdə kəllə qənd bilirsən de, biz aparıcılara daha çox lazımdır. Daimi boğazı nəm saxlayır və boğazın o artdanmasından qoruyur. Çox gözəl xeyri var. Burada mənim əlimdə nabat var, özə zəfəranlı nabat. Səhər-səhər bizim Təbrizli qardaşlarımız səhər şirin çay içəndə məhz bu ilə. Bəli, mən də onu qeyd edəcəkdim. Bəli, çay müəyyən şirinliyə çatanda onu çıxarıb kənara qoyurlar. Gəlin biz də qarışdıraq. Çayımız var. Çayımız, hə, Səbinə, çox sağ ol. Yeri gəlmişkən bu Təbriz kurabiyyəsini bizim Səbinə xanım özü öz əllərini hazırlayıb dünən. Bax, bütün bu neymətləri bizim heyət, başda Aynur xanım olmaqla bu çox səhər-səhər gedib, alıb, gətirib. Sağ olsun Aynur xanım, təşəkkür edirik. Ağzınız şirin olsun xanımlar, buyurun. Biraz bunlardan danışaq. Bunlar nələrdir, bax belə, Təbriz şirniyyatı da hal-hazırda. Təbriz şirniyyatıdır. Təbriz şirniyyatı qurabiyyəsi, Təbriz lokumu. Təbriz büzməsi var burada.
Təbriz qaməsi. Qaməsi çox istifadə olunur onlarda da, çay süfrələrində. Təbrizlilər də bizim kimi çay qonaq gələndə də çay təqdim eləyirlər. Biz də qonağımıza çay təqdim eləyək. Məşhur qonaqdan qabaq deyir. Hər kəsə gəlsə qonaq, versin yeməkdən qabaq. Çay. Və yemək süfrəsi yığılandan sonra da çay. Və hətta bəzi yerlərdə, Cənubi Azərbaycanda yarımçıq çay təqdim eləyirlər. Yəni, çox əziz qonaqlar. Dodaq yeri qoyurlar, deyir orada. Bəli. Çünki həm də ki, çayın... Bizim gözəl gəncəmiz. Çayın miqdarı nə qədər çox olarsa, yəni nə qədər çox çay verilərsə, bu da qonaqpərvərlik əlaməti sayılır. Baxın, biz qonağı qarşılayanda yeməkdən öncə çay veririk. Bir balaca söhbət edir. Sonra yemək süfrəsi açırıq. Yemək süfrəsindən sonra nə edirik? Bir neçə saat sonra mütləq yenə şirniyyat süfrəsi açaraq, yəni çay masasına onları dəvət edirik. Səbinə yemək edirik, əziz xanımlar, Aygül xanım. Bir də gördüm, gətirdilər, düzdülər mürəbbələri. Çox qəribə turp mürəbbəsi də hazırlayıblar və s. Veylaxır, onlar da mürəbbə özdə dekor kimi də düzürlər belə. Birdən deyirlər, siz bunu sövməzsiniz. Təbriz ləhcəsində sövmək, bizdə də biraz oğlum da baxışlayım mənə, çaşdı qaldı. Sən demək, sevmək deyirlər də təbrizli qardaşlarım. Hə, deyirəm ki, yox, sevərik, biz mürəbbə sevərik. Hə, onlar dedilər ki, biz yeməkdən həmən sonra mürəbbə yiyirik. Niyə? Çünki yapışır. Yeməyi biraz özündə belə deyək. Eyni zamanda bəhməzdən də çox istifadə olunur. Quru meyvələri bəhməzə batıraraq yeməyi üstünlük verirlər. Gül suyu bilirsiniz də çaylara əlavə olunur. Bəli, çaylar kəkli otulu, darçınlı. Ürəyi çox qüvvətləndirir bu. Aynur xanım, ürəyinə sağlıq. Necə deyərlər? Yeri gəlmişkən, mən Təbriz təamlarına biz toxunduq. Onların hər biri təzə mütləq hazırlanmalıdır. Və bizim səhər çağında, Aygül xanım, degustator rubrikası var. Bizim əməkdaşlarımız Azərbaycan mətbəxinin zəngin təamlarını hazırlayır. Mən yeri gəlmişkən Təbriz qurabiyyəsi reseptini Nərmin Aslan bizim bir blogerlə çəkiliş etmişdi. Oradan götürdüm. Onlarını hazırladı. Onlar evdə hazırlamışlar. Mən də eyni qaydada hazırladım. Çox asan şəkildə hazırlanır. Və ümumilikdə demək istəyir ki, çox zəngin bir mətbəxtdir. Və demək istəyirdim ki, yəni bu dişləmə çaydan danışdım. Dişləmə çay hardan gəlir? Əvvəllər daha çox şəkər istehsalı geniş vüsət almamışdan əvvəl meyvə quruları ilə, xurma, qaysı, əli qurusu ilə çaylar içilirdi. Ona görə onlar dişlənib içildiyindən, hal-hazırda da bu çaya tədbiq olunaraq qənd dişlənib içilir və dişləmə çay kimi adlanır. Sonra bizdə, məsəl üçün Təbrizdə əsasən toy mərasimlərində, yəni qız evi tərəfindən hazırlanan, xüsusi məhərrətlə hazırlanan çay var ki, bunu oğlan evinə təqdim edirlər, əsasən axsaqqallara, əmlə. Orada da şirin çay var. Bəli, şirin çay ənənəsi var orada da təqdim olunur və həmin oğlan evi isə ona həmin çay paylayana şirinlik kimi nəsə... Bəzən şəkəri orada bəhməzlə əvəz edirlər. Qayda, iki rəngli çay da olur. Yeri gəlmişkən süfrəmizdə də var. Xurma və bəzən də xurma bəhməzindən istifadə olunur. Mən istəyərdim o kiçik ölçülü buta, qızıl güllərə də bir toxunaq olar. Bunu da çayın içində atırlar, çox güzel. Bəli, onu da atırlar və ayrıca da dəmləyənlər olur. Qızıl gül çayı, kəkliyotu çayı, sonra yarpız çayı ayrıca da dəmləyənlər müalicəvi məqsədlə. Həmçin müalicəvi məqsədlə göz xəstəliklərinin yüngül müalicəsində təmiz, təzə dəmlənmiş çaydan istifadə edirlər. Dəmləşdirdim ki, hətta deyirdilər çay rəkəli. Çay rəkəli. O dəmdən də biraz qalır sızır deyə, o yapaqlardan da sızırdı. Mən onu gecədən bir bağlaca, onu tənzifdən silirdilər. Göz səhər daha aydın və daha şəffaf olurdu. Burada nuqamız da var bizim, əziz xanımlar. Nuqa bilməm, yadınızdadır ya yox. Təbrizdə bu çox sevilir. Çox sevilən konfet növlərindən biridir. Təbriz nuqası bu adlandır. Yeri gəlmişkən, buyur Rəşad. Lokumumuz var. Mənə də gəl ki, burada süfrəmizdə, o Təbrizdə çay süfrəsində nə varsa... Hamısı var. Ən azından onlar var. Masamızın üzərində onları göstərək və yeri gəlmişkən Təbrizdə də bizim doğma qardaşlarımız çayı incə belli, armudu stəkanda. Əsas çay süfrəsinin əsas atributu hesab olunur və bəziləri bunu rahat tutmaq məqsədi ilə, yəni
hazırlandığın deselerdi, ama bu çayın temperaturunu saxlama baxımından daha yani optimal istilikdə ve optimal həcmdə çay qəbul eləmiş oluruq. Bu da artık şişkinliği, ağırlık yaratmır insanda, təzyiqi kaldırmağa, yani biraz artık içəndə insanlarda təzyiq qalxır. O səbəbdən armudu stakanda içilməsi daha məqsədə uyğundur çay. Yeri gəlmişkən əlinizdə çox gözəl bir belə deyək, naxışlı, milli atributlarla stəkandı, armudu stəkanı tutmuşsunuz. Ümumiyyətlə bu bax bu gözəl necə deyirlər? Əl işləridir bunların. Əl işlərinə görə təşəkkür edirik. Vitraj ustası, vitraj mütəxəssisi Əminə xanıma təşəkkür edirik. Bax bütün bu Təbriz nemətlərini təqdim etmək üçün bu qabları bizim üçün gətirdi. Sağ çox sağ olsun. Ona görə də süfrəniz daha zəngin görünür. Xanımlar, məclisimizin bu yerində bir mahnı dinləsək, bir musiqi. Hansı mahnı olacaq? Əziz rejissorum. Hə, bizim Şirvanımızdan, bizim Muğanımızdan, bizim milimizdən, belə deyək, Təbrizimizə, bütün Azərbaycanımıza, bütün dünyamıza salam olsun. Oktay Rəcəbovun musiqisi Ayyub xanım sizin üçün ifa edəcəyəm. Sözləri həm Zeynəb xanım Xanlarova, həm də Əzizə xanım Cəfərzadədən Şirvan bayatları deyək. Əməkdar artist Rəşad İlyasovun ifasında. Gəlləm, gedərəm, yenə gəlləm Şirvana, milə gəlləm Gedərəm, yenə gəlləm Bir dəfə özün görsəm İmana dinə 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 gəlləm Mən aşık gülüşüdür, şeyh düştü gülüşüdür Mən aşık gülüşüdür, şeyh düştü gülüşüdür Güldün əqlim apardın, bu necə gülüşüdür Güldün əqlim apardın, bu necə gülüşüdür Güldün əqlim apardın Bu necə gülüşüdü, güldün əqlim apardın, bu necə gülüşüdü Gəzmişəm düzənlədin Şirvanı düzənlədin Gəzmişəm düzənlədin Mincana dəyişmərəm Şirvanın gözəlləri Mincana dəyişmərəm Şirvanın gözəlləri Mincana dəyişmərəm Şirvanın gözəlləri Mincana dəyişmərəm Şirvanın gözəlləri Mən aşık gülüşüdür, şeyh düştü gülüşüdür Mən aşık gülüşüdür, şeyh düştü gülüşüdür Güldün əqlim apardın, bu necə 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 gülüşüdür Şeyh düştü gülüşüdür Mən
aşık gülüşüdür, çek düştü gülüşüdür. Güldün eklim apardım, bu nece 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 gülüşüdür. Teşekkürler, teşekkürler. Çok sağ olun. Doğrudan da hoş oldu. Bak, Təbriz Şirniyyatının belediyeki yanında, bu süfrə ətrafında sizə nəğmə oxumaq, tamaşaçılarımıza xitab eləmək doğrudan da insana çox gözəl anlar bəxş eləyir. Düşünürəm ki, xanımlar, mənə razısınız. Ekranın otayında da bu hisslər yaşanır. Əminik biz buna. Təşəkkür edirik. Rəşad, sənə də, bütün yaracı heyətimizə də. Hər zaman diqqət tələb eləyən, bax, mövzulara toxumağa çalışırıq, tamaşaçıların da könlünə xitab edə biliriksə, nə gözəl bizə. Aygül xanım, sizə də öz təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, gəlib Təbriz süfrəsi, Təbriz çay mədəniyyəti haqqında bizə ətraflı məlumat verdiniz. Proqramımızı artıq yekunlaşdırırıq. Bilirsiniz ki, musiqili qonağımız var idi. Əziz xanımlar, bu kəlağaylar sizə çox yaraşır. Təşəkkür edirik, təşəkkür edirik. Və elə bizim çox dəyərli Akademik Opera və Balet Teatrının solisti İnara xanım Babayevanı dəvət edirik studiyamıza. Məsələn, ifasında proqramımızı yekunlaşdırırıq. Biz də tamaşaçılarla sağollaşırıq. Sabah da səhər çağını mütləq izləyin. Bizim həmkarlarımız efirdə olacaqlar. Növbəti günlərdə görüşmək müdirə deyirik. Sağ olun, əziz tamaşaçılarımız. Minnətdarıq sizə. Proqramımıza gözəl bir musiqi ilə nöqtə qoyuruq. Əməkdar artist İnara xanım Babayevanın təqdimatında. Uğurlar. Azerbaycan, dünya merim.